Salam. Hər vaxtınız xeyirli olsun. Salamlayırıq hər birinizi və bir-birimizi. Hə. Qızlar necə bugün? Rəngilidirlər, qəşəkdirlər. Sən də rəngliydin də. Sən də rəngliydin. Görəcə gözəl rəngi var geyim. Hə, bunu özdə nəzərə alsaq ki, bu milli brənddir. Azərbaycan brəndidir. Ona görə xüsusilə, yəni belə ləzzət edir. Nədən xüsusilə? Çox ləzzətdir. Mən belə, zəhli salınmaşın sonra deyərəm. Salam. Siz salınmaşın. Nədən olsun? Necəsiniz, tamaşaçılar? Bir söhbətlər maraqlıdır, qoşulun bu söhbətə. Yəni, reklam kimi çoxsa, reklam deyim, çünki adını demirəm ki, şirkədir. Mənim ümumiyyətlə, qardirobumun müəyyən bir hissəsi, heç də az olmayan hissəsi Azərbaycan brendləridir. Və çox xoşum gəlir. Xoşum gəlir, elələri var ki, bu misal üçün daimi müraciət edirəm. Və hər dəfə də hamı soruşur. Amma çox gözəl. Hamıya maraqlı gəlir. Bəli, həqiqətən, yəni bacarırlar bizimkilər. Bacarıqlılar, sadəcə bəzi o nüansları, bəziləri hələ ki, nəzərə almırlar, onu da vaxt-vaxtla öyrənəcəklər. Əlbəttə, rəndələnməlidir. Hə, bir də görsən, içində nəsə tikiş bir az sökük olur. Hə, ola bilir. Hə, və yaxud da düyməni tikməyə unudurlar. Və yaxud da nəsə belə xırda bir şey. Sonra yazmırlar parça, hansı parçadandır. O axı mütləq olmalıdır içində. Sonra hansı temperaturu ütüləməlisən. O, belə də o, mənə gəl ki, o səviyyənin də bir göstəricisidir də, yox? Hə, mən həmiş, mən baxıram. Mən ümumiyyətlə... Orta ütü ilə ütülürəm. İlıqda ütülürəm, amma yuanda baxıram. Hə, yuanda mütləq. Hə, yuanda baxıram. Eləsi var ki, kimyəvi təmizləmə olmaz. Eləsi var ki, cəmi 30 dərəcədə yumaq olar. Yəni, belə şeylərə fikir verirəm. İlaşqa elə danışdı ki, elədir ki, İlaşqa bu sahədə ekspertdir. Bax, ekspert kimi danışdın. İndi... Nə məsələdir bu ekspert məsələsi? Yox, mən... Söhbət var, Aysə dediyəsən. Ümumiyyətlə, çox şeyləri belə... Günümüzə sağlı var. Hə, ona görə. Deyirəm, axı, söhbət var bu qızda. Mən deyim, nə sizə? Gəlin, gedir mövzuya, gedir. Mən glüten ekspertiyəm. Glüten ekspertiyəm, siz soruşun, deyim sizə. Tək glüten yoxdur, mənləri elə o... Demək, qoy bu məqamı da deyir, sonra davam edir, yürəyimdə xalqalar yoxsa. Mən daha beləyəm, axı da emosiyonal. Mən deyim elə. İlaşqa da emosiyonaldır, amma düşüncəsini həmişə paralel üzərində saxlayır. Nəsə oldu? Bu həmişə vacib. Demək, hə, Aysel dedi ki, Yaponiyada, Aysel bilirsiniz də artıq bu işə də yol açıb, yəni toplayır insanları, onlarla bir yerdə, nə bilim, bu da yaxınlarda İtaliyaya, daha sonra digər onun təşkil etdiyi səfərlər olacaq və dedi ki, heç özünüzü yormayın, heç həyəcanlanmayın, özüm sizi Yaponiyaya aparacam. Gedirsiniz, təbii ki, biz ikimiz də, mən ondan əvvəl, hə, mən gedirəm, birinci gedirəm. İlaşqa birdən soruşdu ki, hansıya gedirik? Mən belə-belə stop verdim ki, ayın nə fərqi var ki, gedirik də Yaponiyada aparırlar, nədir pisdir bəyəm? Qayıtsın ki, aprellədir, yox, aprellə sakura mövsümü deyil. Və orada balaca bir belə öz aralarında təbii ki, mübahisə deyil, söz mücadiləsi baş verdi ki, müzakirəsi baş verdi ki, xeyir, mən sənə şəkilləri atarım. Belə bir vəziyyətdə, yəni burada emosionallığın səviyyəsində bax bu fərq var. İlaşqa həmişə paralel olaraq düşünür reallıqla ayaqlaşır. Hə, reallıqla. Yəni kamada düşünür, sadəcə mən emosionallara o deyil. Mən dərhal suallar verirəm ağlımda ki, bu belə, bu belə, amma kamma üçün həyatdan zövq almaq ən nömrə bir məsələdir. Hedonistdir, yəni hər şey həyatdan zövq almalıdır, hər bir işdən. Mən də təbii ki, amma eyni zamanda ağlına düşünməli ki, bu böyle olacaq, o vaxt belə olacaq, yoxsa olmayacaq, olmayacaqsa bu vaxt getməyəm. Əslində doğrusudur da, əgər sakuranı istəyirsənsə, gedib üçdən görməsən, zövqün biraz mahiyyəti dəyişir və istər-istəməz. Neysə, amma təbii ki, biz hələ getmirik, sadəcə düşünürük ki, yaxşı olar ki, gedək, hamını Allah çatdırsın öz arzularına, mütləq şəkildə də keçək ekspert məsələsi. Hə, günümüzün sualı var qızlar. Və özünüzü hansı sahədə ekspert hesab edirsiniz? Belə sual vermişik və variantlar da yoxdur. Çünki biz deyirik ki, tamaşaçılar özləri yazsın da. Çünki sahə çoxdur. Təbii ki, biz orada 4 sahələ məhdudlaşmaq bilməliyik. Hə, ona görə də biz sizə müraciət edirik. Özünüzü hansı sahədə ekspert hesab edirsinizsə yazın. İstəsəniz izah da edə bilərsiniz. Baxaq, görək, bəkə. İzah nə? 3 manat, izahsız 1 manat. Bu dəfə hər şey. Ödənişsiz izah edin, biz də oxuyaq və hə, indi İlaşqa dedi ki, o glüten sayəsində belə təvazikarlıqdan uzaq olaraq, yəkə baş çıxışmasın, glütenin başqa kinodur,
musiqidir. Sonra bu vitamin məsələsini mən yaxşı bilirəm. Məsəl üçün, analizlər vermək, vitaminlər, hansı vitaminlər, hansı, nəyin göstərici. Bunları, məsəl üçün, bunları da oxuyuram, çox oxuyuram, maraqlanıram. Yəni, sonra Türkiyə üzrə kurortları yaxşı çox bilirəm. Harada, nə, nə, bunları ümumiyyətlə Türkiyəni deyə bilərəm. Nə var, nə yox. Yəni, bəzi məsələlər var. Amma ən nömrə biri düşünürəm ki, glütendir. Həm də sadaladığım digər məsələləri bir çox adam bilə bilər. Glüten isə çox da populyar olmayan bir mövzudur deyə. Düzdür, indi nisbətən daha yaxşıdır, nəinki 8 il bundan əvvəl mən təzə biləndə ki, glüten nədir. Amma hər halda yenə düşünürəm ki, bu mövzun eksperti daha azdır, nəinki digər dediyim, sadaladığım mövzular. Sizdə, səndə səyahət, 100%. Biz göz qaş edirik birbirimizə kameradan görə kim var. Ədəbiyyat. Səyahət də var, ədəbiyyat da deyə bilərəm. Nəşriyyat sahəsində onu. Məsəl üçün, mən bir ara bir müddət çox ailədə olmuşdum kaloriləri hesablamağa. Yəni, nəyə baxırdım, artıq onun kalorisini görürdüm. Nəinki o, ondan alacağım. Var, belə adamlar, tanıyıram çoxdur. Hə, mən hətta indi yiyəndə də artıq bilirəm ki, bunun nə qədər kalorisi var. Təqribə ortalama yuxarı aşağını hesab edirəm. Hə, yəni o qədər artıq onun öz üzərində işləmişsən ki, bir növ adətgərdən eləmişsən bu işlə. Hə, beynim artıq o cür işləyirdi. Yəni, mən bu kinolarla danışıram bu insanlar. Dilimi görəndə nəyisə dilimini artıq bilirəm ki, təqribən burada alma piroqudursa, demək, almanın kalorisini hesablayıram. Onda təqribi içərisində qatılanları orada yazılır, nələr var, nələr yoxdur. Artıq bilirəm ki, bunun bir dilimində nə qədər kalori ola bilər. Yəni, belə Çəki, məsəl üçün, gün ərzində deyirlər ki, kişilər 1500 kaloridən aşağı olmamaqla qəbul eləməlidir. Qadınlar isə 1200 kaloridir. Yəni, ondan artıq olanda artıq bu... Bəs kişilərin çəkisi fərqlidir axı? Yox, çəkiyə görə deyil. Qəbul etdiyin yeməyin kalorisindən gedir söhbət. Yəni, o sənə kifayətdir ki, gün ərzində enerjivi saxlayasın. Hə, sırf enerjiyə görə. Hə, enerjiyə görə. Qadınlarda bir qədər aşağıdır. Ona görə də mən elə çalışırdım ki, onları o qadınlara aid olan 1200 kalorini aşmamaqla. Çünki aşdığın halda kalori artıq piyə çevrilir, yəni əlavə sənin orqanizminə aid olmayan maddələrə çevrilə bilir. Mən təbiət, ümumiyyətlə, mənim adımı el arasında Ace Ventura'da qoyublar. Çünki heyvanlara, həşəratlara, böcəklərə nə aidiyyatı varsa, mən dəqiqliyi ilə bilirəm ki, orada filan kəsin yuvasıdır. Məsəl üçün, pəncərə nəsə tıqqıldayır, deyirlər ki, o nədir orada? Mən o dəqiqə heç bilmədən görməmişəm, amma bir dəfə görmüşəm ki, sərçə uçdu oradan. Amma əminliklə deyə bilərəm ki, orada sərçə yuva salıb, onun balalarda dimdiyini vururlar və s. və yalaxıra. Bu sahədə çox özümü peşəkar hiss eləyirəm. Sən nə deməli, adam meşəyə geçsə, rahat olarsa, hər şeyi bilir, tanıyır. Misal üçün, tonqal qalaya bilərsən. Eləyə bilərəm. Hə, tonqal qalaya bilərəm, tonqalda yemək hazırlaya bilərəm. Eləmişəm, çünki ona görə deyirəm rahatlığına. Bir də çox yaxşı 6-cı hissim var. Yəni, bu mənə həyatda hədsiz dərəcədə kömək eləyir. Və harada yaxşıdır, harada pistir, hara işıqdır, hara qaranlıqdır. Kim yaxşıdır, kim pistir, onu çox yaxşı hiss edirəm. Hədsiz dərəcədə. Mən də adam tanıyanam. Hətta olub ki, indi son illərdə təbii ki, yox, o mənə daha çox lazım olurdu özümü qoruduğum zamanlarda. Bu, haradasa 20 il əvvəl daha çox ola bilərdi. Yəni, daha gənc yaşlarım. İndi artıq özümü qorumağa elə bir ehtiyacım yoxdur. Amma o dövrlərdə sanki özümü qorumaq mexanizmim çox güclü işləyirdi. Və onda hissiyyatım belə pik əddində idi. Ola bilərdi ki, bir tədbirə gəlim, həmin o yaxın rəfiqəm uqu ilə. Və mən çatdığım zaman artıq binanı gördüyümdə deyim ki, yox, orada yaxşı deyil. Mən ora getmirəm. Bu türk, nə gördün, nə bina orada? Deyirdim, yox, sən get, nə eləməlisənsə, onu elə. Və gəlib deyirdi ki, haradan bildin? Deyirəm, mənə rast edirəm, onu istəyirəm. Yəni, o dövrlərdə o mənə daha çox lazım olduğumdan, o elə bil daha yaxşı çalışır, daha güclü istifadə eləməyi bacarırdım. İndi biraz elə bil ki, o azalıb. Mən elə bildim, mən təkəm bu məsələdə. İndi görürüm ki, qalmadım. Mən, misal üçün, həyatda bir neçə dəfə çox mühüm layihələrdən imtina etmişəm. Hər şey gözəl, hər şey normal, baxırsan, normal adamlar, sivil adamlar, belə pul qazana bilərsən, hər şey yaxşı. Amma içərdəki səs, belə özünü belə cırmaqlı yerə deyib, varır, belə deyib, yox, ey, yox, ey, yox, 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 yox. Mən də qulaq asırım, deyirəm, ola bilməz də ki, indi belə bu qədər və getmirəm. İndi daha bilmirəm, yaxşı eləyirəm, pis edirəm, amma getmirəm. Yəni, mən də dinləyirəm həmişə özünü. O dinləmək ümumiyyətlə vacibdir. İnsan gərək özünü həmişə dinləsin. Oxuyaq.
Oxuyaq xəbərlərlə davam edək qızlar. Danışım mən sizə Bakı bulvarında. Havalar da qızıb, istilər düşür. Danışdırır, mən son zəngdən deyim. Aha, 40 dərəcəyə yaxın isti olacaq. 40 dərəcəyə yaxın, hə, eşitdim mən, yazmışdılar da. Amma yaxşı ki, biraz külək var, sanki o balanslaşdırmaq. Hə, bugün külək biraz güclərindir. Düzdür, dünən axşam dəhşət bürküydü. Hə, hə. Buyur. Amma biz axşam uşaqlarla biraz çıxdıq gəzintiyə, belə mən daha kəskinini gözləyirəm. Mən daha belə rütubət, yaxşı ki, rütubət yoxdur. Bulvara getmişdi. Dünən getmişdi uşaqlarla. Məncə bulvarın yanında olanda daha çox hiss eləyir adamı bürkür. Mən elə ondan qorxurdum ki, ən sevmədiyim həmin o istiyinə rütubət olur. Bax, onda artıq bilmir də insan özünə harada bir yer tapsın. Nə yaxşı ki, o rütubət dünən yoxdur dəniz kənarında. Bunun da bəlkə səbəbi var və bəlkə səbəbi elə dənizdədir, bilmirəm, indi biləcəyik bu barədə. Yəni, yay gəlir, əsas bayaq ilə danışdığımız kimi, yay bu isti havalarda insan hara istəyir? Yalnız tətil istəyir, yalnız dəniz kənarı istəyir, bağ yanı sahə istəyir və yaxud da əgər işləyiriksə, çalışırıqsa və bir imkanımız yoxdursa, biz hara üst tuturuq Bakı bulvarına. Və Bakı bulvarında ən uşaqların da, böyüklərin də, gələn turistlərin də, qonaqların da, elə özümüzün də ən qürur mənbələrimizdən biri həmin o gəmi səyahətləri idi. Qonaqlar, mənim yadımdadır bizim qonaqlarımızla bir 5-6 il pandemiyadan öncə gələndə mən sevə-sevə onu aparmışdım ki, həmin o Xəzərdə yarım saatlıq tura çıxmışdıq. Amma əfsuslar olsun ki, yəqin siz də fikir vermişsiniz ya yox, artıq o turlar yoxdur. Yoxdur, hə. Yoxdur və bu barədə elə Dənizkənarı Bulvar İdarəsinin mətbuat xidmətinin rəhbəri Əfsanə xanım məlumat verib ki, artıq 2002-ci ildən dənizin səviyyəsinin aşağı enməsi səbəbindən bu turlar, bu gəzintilər təxirə salınıb və hal-hazırda onun ətrafında işlər görülür, müzakirələr aparılır ki, bu məsələni necə təhlükəsizləşdirmək olar ki, yenidən gəmilər bərpa olunsun. Amma əfsuslar olsun ki, bugün hələ bu məsələ bağlıdır və şəhərdə qalan və şəhərdə vaxtını daha çox keçirmək istəyən sakinlərimiz bu xidmətdən istifadə edə bilmirlər. Yəni, bu mövsümdə məncə hələ bu məsələ bağlı qalacaq. Amma 2002-ci ildə hələ o səyahətlər mövcud olanda qiyməti də çox münasibidir. 5 manat ödəyirdin və yarım saat Xəzərdə həmin o turu atırdın. Özə gəmilər də maraqlı idi, onun bir mərtəbəsi, iki mərtəbəsi vardı. İstirdin yuxarı qalxırdın, istirdin aşağı düşürdün, çay filan verirdilər. Özü biraz belə İstanbuldakı kimi hiss eləyirdin. Hə, İstanbul o barədə. Hə, möhtəşəmdir. Ümid eləyirik ki, o günlər çox da uzaqda deyil, Xəzər yenə də geri qayıdacaq. Çünki olsaydı daha yaxşı olardı. Turistləri cəlb eləmək üçün də əla bir məsələdir. Əlbəttə, sərinlənmək üçün də yaxşı məsələdir. Sadəcə bu 2022-ci ildən olan hadisə haqqında indi məlumat verirlər mətbuata? Yox, yox. Deyilər ki, bu ildə bağlıdır. Yəni, bu ildə bağlıdır. Hə, yəni 2002-ci ildən artıq bağlıdır. Yəni, bu ildə hələ davam edir, suallar var 2022-ci ildən. Bəzi suallar var ki, onları hər il elə bir ki, onlar təzələnir də. Misal üçün, bu ildə gəmi gəzintisi olacaq, yoxsa yox, olmayacaq. Və bu il son zəng nə vaxt olacaq? Və bu da ay sağıldı. Deyəcəm indi. Buyur deyək. İyunun 14-ü olacaq. Bəli, bu da görürsünüz, növbət, hər il bu xəbər yenilənir. Deməli, Elm və Təhsil Naziri, Azərbaycanın təbii ki, Emin Əmrullayevin əmri ilə, o əmrinə əsasən, bu il iyunun 14-ü son tədris günü olacaq və təbii ki, o son zəng də həmin gün səslənəcək. Əvvəllər yadınızdadır, mayda idi. Hə, mayın 25-i. Mayın 25-i. Mənim hələ indiyəcəyən, önlüyüm evdə durur. 24. Dorda. Hə, üzərində uşaqların yazıları ilə. Heç bilməm, mənim ki, orda. Yox, yox, mənim ki, durur. Və üzərində uşaqların belə yazıları filan, belə xatirələr. Ümid edirik ki, indiki gənclərimiz də çox gözəl xatirələrlə bugünü qeyd etməyi bacaracaqlar. Çıxırıq qısa araya, daha sonra qayıdırıq. Belə, diktabandayıq, danışırıq. Siz bilirsiniz də, biz ara sıra tibbi mövzulara da toxunuruq. Niyə? Çünki çox vacib, ən aktual məsələlərdən biri də özdə ki, biz necə, həyatda bir çox şeylər dəyişə bilər, texnologiya filan, belə odur, həyat inkişaf edir, amma bu məsələlər həmişə aktualdır. Yəni, tibbə sağlamlığa aid nə varsa,
onlar həmişə aktualdır. Bəzi mövzular isə, yəni biz onlara ara-sıra qayıdırıq. Bu mövzulardan biri də infeksiyon xəstəliklərdir. Çünki onlar da mövsümdən mövsümə dəyişir. Qışda biridir, yayda biridir. Bir də ki, bəzən biz səhv salırıq. Virus xəstəlikləri ilə infeksiyon xəstəlikləri səhv salırıq. Bakteriya xəstəlik, yəni bir çox bunların növləri var. Təbii ki, bunu yaxşı bilən mütəxəssislərdir, həkimlərdir. Və onlardan birini biz bugün dəvət etmişik. Artıq ikinci dəfədir bizim diktaban efirində olur. İbrahim bəy Rufullayev, həkim, infeksionist. Xoş gəlmişsiniz, doktor. Xoş gördük. Xoş gördük. Salam edirəm həm sizi, həm də tamaşaçılarımızı. Biz də sizi. Yaxşı olun. Sevirsiniz, yaxşısınız. Sizin yanınızda olanda əmr hər zaman adam yaxşı olur. Təşəkkür edirik. Biz də siz burada olanda özümüzü daha... Sizinlə həm söhbət olmaq... Çox sağ olun. Bir... Qarşılıqlıdır bu. Sağ olun, çox sağ olun. Sizdən də adam belə sakitlik, enerjisi alır. Adam elə bilir ki, artıq siz buradasınızsa, bizə heç bir infeksiya yoluxa bilməliyik. Mən uçsa da burada elə bilirəm ki, mənə heç nə olmayacaq. Həkim üçün çox vacibdir, yox, amma. Doktor buradadır. O həkimlər orada belə qrisi, belə qorxulsun, bir dənə sual verəcəm. Amma sənin üzünə güləndə desin, ay nə yaxşı, onu tez sağalacam. Tez sağalacam. Ümid çox alır sanki. Keçən dəfə biz sizinlə görüşəndə, biz onda sizi niyə dəvət eləmişdik? Çünki onda hepatit məsələsi aktual idi. Çox, cəmaat çox bunu danışırdı, internetdə də filan belə eşidirdi. Ona görə sizi dəvət elədi və siz bir çox məsələlərə göz açdınız bizə, başa saldınız, nə eləmək lazımdır. İndi isə baxmayaraq ki, yaydı, istilərdi, adətən soyuq aylarda bu viruslar filan olur. Yenə ara-sıra eşidirik oradan buradan ki, yenə o gün kama dedi ki, misal üçün qızı xəstələndi, uşaqlar xəstələnir, mənim bacım xəstələnib 2 gündür yüksək qızdırma ilə. Ona görə qərar gəldi ki, yay xəstəliklərini, infeksiyon xəstəliklərini danışaq. Birinci sual isə belədir ki, infeksiyon xəstəliklərə nələr aiddir ümumiyyətlə və infeksiya yoluxmanın ilk simptomları hansılardır? Bu birinci sualdır. İnfeksiyon xəstəliklər dedikdə, ümumiyyətlə, infeksiyon xəstəliklərin bir səbəbi olur. Biraz çobud səsləndə bütün xəstəliklərin bir səbəbi var, amma infeksiyon xəstəliklərin sırf törəciləri olur. Bu törəcilərə aiddir, bakteriyalar ola bilər, viruslar ola bilər, parazitlər ola bilər, göbələklər ola bilər və s. Hazır ki, məsələ əsas da viral xəstəliklər yönündə ola bilər. Bakterial xəstəliklərdə də bir... Bayaq danışdığımız bu kondisioner məsələsindən də dolayı, məsələn, legionella deyən bir bakteriya var, o filtrlərdə yaşaya bilir və klimat dəyişikliyinə əlaqədar kondisioner istifadəsi başlandığına görə bu bakteriyalar xəstəliyi törədə bilər. Digər tərəfdən, orqanizm üçün hər hansı bir stres faktor infeksiyon xəstəliyə səbəb yarada bilər. Bunlardan biri də ani klimat dəyişikliyidir. Hal-hazırda istidən soyuğa, soyuqdan istəyə bir ani keçidlər olduğuna görə və orqanizm hal-hazırda ona adaptasiya olmadığına görə, bir yeni olduğuna görə bu xəstəliklərə rast gəlinir. Adam fikirləşir ki, evində rahat oturub, yəni orada ona heç nə olmaz, səhərin havada, sən demə, o kondisionerin də içində bir ziyanəvər var ki, güdür məni. Ona görə filtrləri periodik olaraq təmizləmək lazımdır. Bəli. Simptomlar hansılardır, ilk simptomlar? Ümumiyyətlə, infeksiyon xəstəliklərin ümumi simptomları var. Qızdırma ola bilər, halsızlıq ola bilər, baş ağrıları ola bilər, ishal ola bilər. İkinci bir məsələ hal-hazırda mövsümlə əlaqədar infeksiyon xəstəliklər arasında ikinci yeri tutan qastrointestinal xəstəliklərdir, yəni ishalla seyr eləyən xəstəliklərdir. Nələ bağırsaq? Bəli. Bunların səbəbləri də daha çox viruslardır və xəstəliyə yoluxanlar kimlərdir? İmmunsupresiv olanlar, sistem birləşdirici toxuma xəstəliklərinə bağlı olaraq immunsupresiv müalicə alanlar, orqan transplantasiyası keçirmişlər, 5 yaşdan aşağı uşaqlar, 65 yaşdan yuxarı böyüklər risk qrupundadır. Bunlarda daha çox baş verə bilir bu xəstəliklər. Kimlər daha çox dediniz, risk qrupuna aid olanları qeyd elədiniz. Amma elə adamlar var ki, onların... Orqanizmi baxırsan ki, həmişə zəif olur. İndi bir şey yandan yel ötən kimi xəstələnir. Yəni, bu adamları risk qrupuna aiddir deyə bilərikmi? Yoxsa başqa bir göstəricilər var ki, onlar risk qrupuna daxildirlər və virusla mübarizədə daha zəif olurlar. Yəni, zəif və güclü orqanizmlərdən istəyərdim daha. Təbii ki, onda biraz həqiqət var, amma belə birbaşa demək olmaz ki, onlar risk qrupundadır. Risk qrupunda olanları sadaladır. Bir səbəb var. Bəli. Siz deyənlərdə isə bir genetik faktor ola bilər, orqanizmin özünün metabolik xüsusiyyətləri ola bilər.
Amma birbaşa deyək ki, o adamlar ki, tez-tez xəstələnir, onlar risk qrupundadır, xeyir. Yəni, orqanizmin güclü və yaxud zəif olması yayılan virusla mübarizədə hansı təsir göstərir? Bax, ondan istəyərdim danışaq. Bizim orqanizmimizdə bir ordu var. Necə ki, dövlətin əskərləri olur, ordusu olur, silahları olur. Orqanizmdə də həmçinin eyni şeylər var. Kimdə o biraz güclüdür, kimisində biraz zəifdir. Digər tərəfdən də patogenlərlə, yəni infeksiyon xəstəlik törədən səbəblərlə kontakta olma faizi var. Əgər insan bütün günü toplum arasındadırsa, xəstələrlə ara-sıra az-az təmasda olursa, onun xəstələnmə ehtimalı, xəstəliyi ağır keçirmə ehtimalı daha azdır. Çünki yavaş-yavaş sensibilizasiya olur, immun sistemi hazırlıqlı olur. Amma o dediyiniz kimi, onları toplayır. Evdə bütün günü oturan adam anidən çıxıb ictimai nəqliyyatdan istifadə edirsə, o rahatlıqla xəstələnə bilər. Ona görə deyirlər, balaca uşaqları göndərmək lazımdır həm bağçaya. Çünki bağçaya gedməsə, demək məktəbdə o infeksiyon xəstələri başlayacaq. Bağçaya da qoyurlar, sonra qorxurlar ki, ay xəstələndi uşağım, çıxartdım. Və onlara da həmişə böyüklər də deyirlər ki, yox, siz qoyun ki, çünki məktəbdə eyni şeyi yaşayacaq. Elə geri gəlmişkən uşaqlardan danışdıqsa, uşaqlar arasında da, yəni baxırsan ki, mövsüm yeni başlayıb, amma infeksiyon xəstəliklər də az deyil. Söylədiniz ki, mövsümlə də əlaqəsi var və biz uşaqlarımızı necə qoruyaq? Yəni, bunlar körpədirlər. Yəni, nədir, sən də anlamırlar. Bəzi şeylərdə ehtiyatsızlıq edirlər. Yerləncəyə minirlər, əlləri təbii kiçiklənir. Sonra istər-istəməz sən gözdən qaçıra bilərsən. Hər deyə gəlində hansısa bir vasitə yoxdur ki, onu ondan istifadə edəsən və yaxud su və yaxud necəsə. Bəs necə kömək eləyir uşaqlara bu vəziyyətdə? Uşaqlara köməyi hamımızdan əvvəl dövlət proqramı eləyir. Vaksinasiya təqvimi. Uşaqları vaksinasiya eləyir infeksiyon xəstəliklərdən dolayı. O vaksinasiyadan yayınanlar hər hansı bir səbəbdən, iradə olaraq və yaxud da hər hansı uşaqda bir problemdən dolayı onlar yenə də risk qrupuna girir. Qalan digər məsələlər isə biz necə uşaqları qoruyaq, ancaq uşaqları bu yöndə marifləndirmək, uşağın getdiyi müəssisəni marifləndirmək, gigiyenaya ən üst safhada riayət eləmək. Hər yerdə əlimizi yuya bilməsək də ən azından uşağını gəzməyə aparan bir ananın yanında antiseptik olmalıdır. Yəni, düşünürəm, bu dövr üçün o aktualdır. Və məsələn, 1 iyun tarixində çox yaxşı hal idi ki, bir çox, yəni dünən də elə onu müzakirə edirdik ki, həm istər sosial şəbəkələrdən, istər digər vasitələrdən çoxlu sayda uşaqlar üçün hədiyələr var idi. Yəni ki, burada aşıq elan eləyirik qapıları, burada 50%-i, burada filandı. Və təbii ki, axın çox idi. Axın çox olduğundan da yəqin ki, orada artıq o mümkün şərait də özünü biruzə verir. Məşə uşaqlar bizdə əyləncə mərkəzində edilər və istər-istəməz oradan çıxdıqdan sonra uşağın halı artıq o deyildi. Və 2 gün ərzində baş ağrısı, ürək bulanma, qızdırma 39-a yaxınlaşırdı. Biz də bunu müşahidə etdik, yəni. Baxırsan ki, hamının başına gəlmirdi. Bir evdən 5 uşaq getdi, bir uşaq da bu özünü göstərdi. Digərləri sapasağlam, yəni həyatları davam elədilər. Təbii ki, hər orqanizmin stres faktora qarşı verdiyi reaksiyalar fərqlidir. Uşaq da elə onun kimi. Yeri gəlmişkən, bax o tutalım, gedirlər uşaqlar oynamağa harasa, elə mollar olsun, ticari fərəncə mərkəzləri, oyun məkanları. Həmin o viruslar, virus xəstəliklər əşyalardan keçə bilər uşaqlara. Misal üçün, atlanırlar hamısı o topların içində, onun içində. Hə, onlar olsun. Hə, batutun üstündə hoplanır, var? Təbii ki, bütün sətlərdə istər viruslar, istər bakteriyalar davamlıq müddətindən asılı olaraq yaşaya bilirlər. Məsələn, uşaqlarda ən çox ishal səbəb verən rotaviruslardır. Rotaviruslar fekal-oral təmasla yoluxur və sətlərdə olurlar. Oyuncaqlardan, uşaqların təmasla olurlar, toplardan, bir-birilə ilə təmasdan keçə bilər. Amma çox da qorumağa da ehtiyac yoxdur. Yox, bu mənim şəxsi fikrimdir. Siz təbii ki, etiraz edəcəksiniz, mən bunu bilirəm. Məsəl üçün, biz Sovetdə necə böyüyürdük? Amma hamı bir-biri ilə oynayırdı. Bir stəkandan su içirdik. Bir stəkan nədir? Yəni, krantdan su axırdı. Oradan biz cərgə ilə, növbə ilə dururduq. Və hər kəs gəlirdi, oradan su içirdi və davam edirdi oyuna. Və səhər o gün doğandan gün batana qədər. Yəni, o küçələrdə 7 şüşə və s. və ilaxıra yorğunluğun içində hə, yəqin ki, deyici sizində planet və s. yəqin ki, biraz dəyişiklər. Yox, mən də sizə bir sual verəcəm. Mən demirəm ki, onda yaxşı idi, nə yaxşı ki, biz elə edirdik. Yox, həddən artıq, məsəl üçün, əsən valideyim var. Mənə elə gəlir ki, o da
doğru deyir. Yəni, axı, bu uşaq biraz da bu viruslara alışmalıdır, biraz da onlarla bir ünsiyyətdə olmalıdır. Bir o virus mənim uşağımı tanımalıdır, mənim uşağımı virusu salam verməlidir. Ki, necəsən, mən yaxşı evbəsən, necəsən, gəl oynayaq, kim kimə qalib gəldi. İstənilən aldı, uşaq qalib gələcək də bu virusa. Güldürəcəm, az siz deyəsən. Həkim fikirləşir ki, indirinə ki, virus haqda belə əyləncə ki, uşaq danışan olmamışdır. Məni daşqalaq eləyəcəklər. Həkimlər, hədə görə həkimlər. Qaydaq, sizə bir sual verim. O dönəmdə, dediyiniz dönəmdə vaksinasiyadan yayına bilirdiniz. Yox, tuturdular hər yerdə bizi iğnə vururdular. Qırmızı kaplə nə idi damcılar? Bəlkə o damcıdan mənə 50 dəfə istifadə edirəm. Çünki Bakı kəndlərində çox keçirirdim vaxtımı. Hansı kənddə olurdumsa, yəqin ki, orada növbətçi həkimə tapşırılırdı ki, harada uşaq gördünüz, tut o damcını tök ağzına. Deməyim, mən... Yo, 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 olurdu. Mən onu yaşamışam çünki. Yadımda yəni, bir neçə dəfə eriblər. Yəni, mənim yadımda da ki, məsəl üçün bu kənddə də mənə sığ tökdülər. Bir də Balaxandayam, məsələn, qaçıram, tutdular ki, tökdülər. Əzim, tibbi kart deyilən bir şey vardı. Hə, onu nəsə, bax, elə olmuşdu. Mənim çox yaxşı yadımda da o hadisə, çox yaxşı. Amma məktəbdə təbii ki, yayına bilmirdi və hətta yadımdadır ki, ən birinci mən gedirdim. Çünki birinci prov vururdular və o şişirdi. Uşaqlar qorxurdu, mən birinci gəlirdim ki, hə, gəlin. Hə, ondan sonra hamı qoşulurdu mənə. Onu bilərəkdən sizə sual verdim. Elə məcburiyyət doğru bir yol deyil. Yəni, dünyada qəbul olunmur. Heç bir inkişaf etmiş ölkədə o qəbul olunmur halasında. Yəni, kimisə zorla vaksinasiya eləmək olmaz. Onun üçün ancaq marifləndirmə lazımdır, fərqi göstərmək lazımdır ki, vaksin eləsən belə olacaq, etməsən belə olacaq. Qaldı ki, gedək hamımız xəstələnək, təmasda olaq, yaxşı olaq. O doğru bir yanaşma deyil. Ümumiyyətlə, heç bir nə infeksiyon xəstəliklə, nə də digər törəcilərlə təmasda olmaq orqanizm üçün arzu olunan deyil. Çünki hər hansı bir xəstəlikdən sonra nəsə bir iz qalır, fəsad qala bilər, qalmaya da bilər. Vaksinasiya eləməyimizin məqsədi həmin o bakteriyanımı, virusumu, bir qisminin və yaxud formasının dəyişilmiş, zəiflədilmiş bir nümunəsini orqanizmə yeritməkdir ki, orqanizmin immun sistemi onu tanısın və gerçək virusundan təmasda olmasın. Xəstələnmək arzu olunan deyil. Əlbəttə, xəstələnmə aldı. Misal üçün, o qızılca virusu illər sonra, səhv etmirəmsə, beynə təsir edə bilər. Edə bilər, bəli. Gecikmiş sklerozlaşdırıcı panensefalitiyə bir diaqnoz var, ona verə bilər. Onun da müalicəsi də yoxdur, maalesef. Çətindir. Amma uşağa necə deyəsən ki, uşağa necə tutasan ki, girməsin həmin o oyuncaqlarının bir yerdə oynamasın, o şarların içində... Mümkün deyil də. Qızılca peyvəndi var, uşaq peyvəndi olunur ki, yoxuna bilər. Yox, yox, qızılcaya görə demirəm. Ümumən də, misal üçün, biz dedik ki, orada viruslar ola bilər həmin o yerlərdə. Amma necə olsa uşaqlara girməsin? O viruslar dünyada hər il 2 milyarddan çox uşaq o bağırsaq virusları ilə təmasda olur və yoluxur. Onlara aiddir, rotaviruslar aiddir, kasiviruslar aiddir, astroviruslar aiddir, çoxdur bunlar. Amma onların əksər faizi ölümlə nəticələnmir. Təbii ki, vaxtında, zamanında, yardım olunanda. Potensial təhlükələri nədir? Orqanizmin susuzlaşması və elektrolit balansının pozulması nəticəsində uşaq həyatını itirə bilər. Amma bu boyda geniş bir yoluxmadan, xəstələnmədən ölüm faizi o qədər az çıxması, o deməkdir ki, bu təbiətən formalaşıb. Yəni, ölümcül bir xəstəliyin yoluxma, yoluxduruculuq qabiliyyəti çox olmur. Belə bu mövzunu, yəqin ki, bu ilə də... Məsələn, xırda bir şey deyim sizə. Covid yoluxması artandan sonra yaranan omikron variantının virulentliyi azaldı. Yəni, xəstəlik törətmə qabiliyyəti azaldı. Omikron sonuncuydu, hə? Bəli. Onun kimi düşünək. O ilə də bitti, getdi. Bitməmiş ola bilər, indi də ola bilər koronavirus. Uşaqlar arasında da ola bilər. Böyülər də? İshal səbəbi kimi ola bilər, böyülər arasında da ola bilər. Amma... Bu bizim üçün qorxulu deyil, əvvəlki kimi. Siz dediniz vaksinasiya. Bax, indi yayın əvvəldir deyə çox istilərdir. Yəni, valideynlərə nə tövsiyə edirik? Elə indi, bugün, bu saat bunu etmək olar, yoxsa biraz gecikiblər? Çünki bəzən deyilər, axı, istilərdə olmaz, daha pis keçirə bilər, qızdırması qalxa bilər. Nə bilim, indi el arasında da, mən həkim deyiləm, amma... Uşaqlarla bağlı, detallı deyə bilməyəcəm, amma rotaviruslan bağlı vaksinasiya var dünyada. Azərbaycan vaksinasiya proqramında məncə səhvləməmsə yoxdur. İstəyili şəkildə gətirib vurdura bilərlər. Yəni, o ishallar arasında ən çox xəstəlik törədən rotavirusdur, onun da vaksini var.
Onda belə çıxır ki, onlar ştam da dəyişir axı, həmin qriplərində filan. Onda elə çıxır ki, hər il həmi rotavirus olmalısan, həmi influensa olmalısan. Bəli. İnfluensa ən ağır viruslardandır da. Bundan başqa adi qripdə deyəsən, eləmi? Qrip dedikləri elə influenzadır, başqa adı influenza. Ha, yəni bu qədər. Və bir də bir şey... Bir də bakteriya var, influenza. Bəli. Onun da vaksini var, bəli. Bakteri, o ayrıdır. İnfluenza virusu ayrıdır. Yəni, qripin adı əvvəllər influenza kimi tanınıb, daha sonra qrip virusu adı verilib. Ondan başqa da bir hemofilus influenza deyə bir bakteriya var. O da zökəm törədir, qrippə bənzər xəstəlik törədir. Adam elə gəlir ki, son illər çoxalıbdır, əvvəl bu qədər deyildi, yəni bilmirdik ki, belədir. Və siz qeyd elədiniz ki, məcburi deyil. Mən bir məsələyə toxunmaq istəyirəm. Türkiyədə, bilirəm ki, misal üçün, məcburi olmasa da, nəvəmdən bilirəm də, 100% vaxtında gedirlər, eləyirlər. Amma orada, məncə, bizim heyf ki, 4-cü əməkdaşımız, həmkarımız Nurlana yoxdur burada. Nurlana dəqiq bilir, uşaqları, Türkiyədə yaşayanlar, məsələn, uşaqları vaksinasiya olurdu məktəbə getmək üçün. Məncə, nə baxçaya, nə məktəbə götürmürlər, əgər sən peyvənd olunmamısa. Faktiki, bu o deməkdir ki, məcbur eləyirlər. Hə, məcburdur. O məcburiyyət sayılır, bariyyər sayılır. Onu biz də deyiləmişik, COVID dönəmində bizdə də var idi. Heç yerə bıraxmırdıq. Hə, amma bizdə pandemiya idi ona görə. Amma onlarda pandemiya deyil, sadəcə uşaqları bıraxmırlar. Bəli, onu bilinçli şəkildə eləmək olar ki, bəs vaksinasiyaları tam olmamış uşaq. Yaslı qrupuna bıraxılmasın, bağçaya bıraxılmasın. Azərbaycanda belə bir şey yoxdur, hə, qızlar? Yox, sən bilərsən, məktəbə gedir. Yəni, bıraxlaşmamışam. Amma bunu tək eləmək biraz aqressiya səbəb ola bilər. Ona görə eyni yanında maarifləndirmə də aparmaq lazımdır. Ən böyük güc maarifləndirməyə vermək lazımdır buna. Bizə nə qədər adam qarşı çıxır peyvəndlərə özdə. Hə, bizdə çox. Baxırsan ki, ali təhsilli, ağıllı adamlar qarşı çıxır, mən şokda. Hətta mənim tanıdıqlarımdan həkim olanlar da var ki, nə övladlarını, nə də digər sonra gələn nəsilləri peyvənd etmirlər və düşünürlər ki, bu daha doğru bir şeydir. Ümumiyyətlə, dünyada anti-peyvənd qruplaşmaları var. Var. Peyvəndə qarşı çıxanlar. Hal-hazırda yayılan, nə virusudur, konkret adı var, yoxsa sadəcə olaraq indi bir mövsüm dəyişkənliyidir deyə bunlar? Onu detallı olaraq heç kim araşdırmır. Ola bilər adenovirus olsun, respirator sinsisial virus olsun, koronavirus olsun. Yəni, onu araşdırmaq hal-hazırda kimsəyə lazım deyil. Çünki ağırlaşma müşahidə olunmur. Yüksək temperaturlar ola bilir və dediyiniz qədər də xəstələrin sayı çox deyil. Bəlkə də uşaqlar arasında çoxdur, mən uşaqları görmürəm. Amma böyüklər arasında elə də çox deyil. Bir də elə viruslar varmı ki, onlar, məsəl üçün, 10 il, 20 il bundan əvvəl onların təsir gücü daha zəif idi. Amma indi mutasiyaya uğrayıblar və daha kəskin və daha xoşa gəlməz formada təsir edirlər və yaxud da ki, daha sürətli yayılırlar. Mutasiyaya uğramış və indi daha pis fəsadlarla müşahidə olunan viruslar varmı indi? Elə demək doğru deyil. Doğrusunu siz deyin onda. Doğrusunu deyim. Urbanizasiya ilə bağlı, şəhər ayasının sayının artması ilə bağlı, hər hansı bir infeksiyon xəstəliyin və viral xəstəliyin yoluxma sayı artırsa, orada mutasiya da artır. Məsələn, qrip virusuna qarşı peyvənd hər il fərqli olur. Həmin ilin ştamına uyğun peyvənd, hər il təzə peyvənd. Məsələn, keçən ilki peyvəndi eləsən, bu il fayda verməyə bilər. Yəni, siz dediyiniz məsələ odur. Yoluxduqca forması dəyişir, mutasiya uğrayır və aqressivliyin arta da bilər, azala da bilər. Və bir də ümumiyyətlə, anadan gəlmə immuniteti zəif olma fikri var da. Yəni, deyirlər ki, bu uşaq elə uşaqlıqdan belədir, böyüyəndə də çox tez-tez xəstələnir. Yəni, immunitet anadan gəlmə güclü və yaxud zəif olmasa fikri doğrudan da öz təsdiqini tapır. Yoxsa insan sadəcə olaraq uşaqlıqda hamı zəif olur və böyüdükcə daha da güclənir. Necə olur o proses? Ümumiyyətlə, primer immun defisit xəstəlikləri var. Doğulanda immun sistemin müəyyən faktorları olmur deyə həmin adamlar risk qrupuna aid olur. Qaldı ki, immunitet necə formalaşır? İmmunitet olur təbii və süni, olur anadan gəlmə və qazanılmış. Anadan gəlmə, təbii immunitet, məsələn, insan toyuq vəbasına yoluxmur. Onun vaksinasiyaya falan bir dəxri yoxdur. Anada da olmur, uşaqda da olmur. Amma sırf xüsusi ki, zəif olsun immun sistemi, onun diaqnozu yoxdursa, ona bir ad qoyulmayıbsa, biz onu təsdiqləyə bilmərik. Tutam, autoimmun xəstə. Autoimmun xəstə immun sistemi zəif yoxdur, immun sistemi lazımından daha çox reaksiya verən, aşırı reaksiya verən xəstəliklərdir.
Öz-özünlə savaşma. Asim. Yer gəlmişkən, indi yaydır, yay mövsümü istilər düşüb, 100% artıq dənizdə, dənizin temperaturu mənim necədir, amma artıq 100% dənizə girənlər var. Hər il dəniz mövsümü başlayan kimi bu mədə bağırsaq pozuntuları, bu xəstəliklər və bununla bağlı viruslar çoxalır. Nə tövsiyə edə bilərsiniz? Təbii ki, camada deyə bilmərik, dənizə girməyin. Deyə bilərik. Deyə bilərik. Belə kəskin demək istəyirsiniz ki, girməsinlər. Əgər bir şəxsin dəri zöhrəvi xəstəliyi varsa, dəri ilə bağlı bir infeksiyon xəstəliyi varsa, CD cinsiyyət yolundan bağlı bir uroloji xəstəliyi varsa, o hovuza da getməsin, dənizə də getməsin, sağalsın, ondan sonra getsin. Bu vicdan məsələsidir axı və onu heç cür kontrol eləmək mümkün deyil. Kontrol eləmirik, deyirik. Deyirik, yaxı, riayət eləmirlər. Amma vicdan məsələsidir də. Əgər adamın hal-hazırda problemi varsa, o adam ən azından başqalarını da düşünməlidir. Olur axı, düşünmürlər. Mən bunu təbii ki, hamıya sirayət etmirəm. Amma olur və tanıdıqlarından da bəzən olur. Amma çox pisdir də. Çox hədsiz dərəcədə pisdir. Yəni, bunu necə əsl humanist adam o adamdır ki, düşünür də başqalarını, yox? Əlbəttə. Bunun kontrolü, amma kontrol olan yerlər var. Məsələn, qida obyektlərində çalışanlar periodik olaraq kontroldan keçirlər. 6 aydan bir də səhvləməmsə. Və yaxud da əllərində falan infeksiyon, bir yara falan olduğunda əlcəkdən asılı olmayaraq işə buraxılmırlar bildiyim qədər. O normaldır, o elə də olmalıdır. Məsəl üçün, mən də düşündüm ki, kaş ki, hovuzlarda elə bir sistem olur. Yəni, orada vicdan olmasa belə, o kontroldan keçməkdir. Mən ümumiyyətlə məcburiyyətin tərəfdarıyam. Bəzi hallarda mən də. Məsəl üçün, deyil, ona gətirirəm. Bax, belə bir şey olardı ki, hovuzlarda müəyyən bir dərman mı deyim, nəsə bir tədbiq olunardı o suya. Yəni, kimin ki bədənində xəstəliyi var, kimdə ki, nə bilim, o dediyiniz o infeksiyon, nə bilim, nələrsə varsa, o suya girəndə müəyyən bir şəkildə onun belə bildirsin onu. Bu da utansın və çıxsın oradan. Və biri girəcək, ikisi gecək, üçü gecək və ondan sonra təbii ki, xar olmamaq üçün girməyəcəklər. Amma belə halda yay mövsümündə sən gedib o hovuzlardakı o vəziyyəti görürsən. Hovuzlara onsuz da dezinfeksiya edici vasitələr qoyulur. Axşam saatlarında. Fərq eləmir, suya da qatılır səhv eləməmizə, xüsusilə onların özlərinin təlimatlarına uyğun vasitələr var. Amma siz deyən şey biraz çətin məsələdir. Çünki minlərlə törədici var. Tutaq ki, məsələn, rotavirusa qarşı bir indikator düzəltdik, qoyduq hovuza, onu göstərəcək, öbürlərini göstərməyəcək. Ən azından ən kəskinləri olsaydı, düzdür, bu indi artıq biraz belə fantastik söhbətlərdir. Yəqin ki, arzum və istəyimdir. Çünki bəzən, siz niyə mən bunu deyirəm? Çünki olur ki, sən tanıdığın bir insan hərdən elə vicdansız hərəkət eləyə bilər ki, və sən məhdəl qalırsan ki, necə oldu da, sən bu ilə bir yolda gedirsən, yaxın olmasaz da, amma müəyyən yolu, müəyyən sözü, müəyyən nəsiyyəti mən eşitmişəm, o da eşidib. Niyə təsir eləmir? Bildiniz mi, budur məsələ. Bəs biz özümüz nələrə diqqət eləyək onda? Biz özümüz şəxsi gigiyenamıza riayət eləyək. Bəs çimərliyə gedəndə? Bu müvafiq qurumlar tərəfindən önərilən çimərliklərə getmək lazımdır. Başqa heç nə. Bu, başa çürəm də, belə bir şeydir ki, ya gərək girməyəsən dənizə, imtina eləyəsən, ya da ki, buna biraz daha rahat yanaşasın. Bəli. Bunun başqa çıxış yolu yoxdur. Bizim nəsən çıxış yolumuz var, yox? Bizim qısa araya çıxış olacaq. Biz çıxacaq qısa araya, daha sonra qaydacaq. Bugünkü diktabanda biz mövsümün infeksiyon xəstəliklərindən danışırıq. Bizim qonağımız həkim infeksionist İbrahim bəy Rufullayevdir. Və yer gəlmişkən, əziz tamaşaçılar, suallarınız varsa, buyurun, yaza bilərsiniz bizə. WhatsApp nömrəmizi bilirsiniz, ekranda da görürsünüz ara sıra və eyni zamanda bizim səhifələrimizə də yaza bilərsiniz. İstəyirsiniz Facebooka, istəyirsiniz Instagrama. Amma nəzərə alın ki, bizim qonağımız pediatr deyil, uşaq həkimi deyil, infeksionist və belə deyək, böyüklərə baxır. Baxır da deyilir. Doktor, həkim baxır. Son zamanlar müayinə edir. Və müalicə edir. Son zamanlar artıq haradasa bir həftədir ki, eşidirik bunu. Siz hər dəfə gələndə yeni bir söhbət. Keçən dəfə gipatit.
İndi ağcaqana söhbətidir. Görürsünüz, siz birinci nəvə dəyişdirirsiniz. Kimdir o? Uzaq Braziliyadan eşitmişik o söhbəti. Kimdir o? WhatsApp-da var ya, kimisə bir personaj dilləri yayır bu söhbətləri. Bunu deyirəm, bütün valideynlərə yayır, təzə ağcaqana söhbəti çıxar. O gün bir yerdə dedim, mənə də bilirsən də Bill Gates nədir, Bill Gates-in çıxışına. Dedə, o xanım dedi ki, mən özüm baxdım. Baxdım ingilis dilində, baxdım, deyir ki, 2025-lə 2026-cı illərdə yeni pandemiyaya gələcək, ağcaqanadın dişləməklə əmələ gəlir. Öz də bağırsaqla ağciyəri bitər eləyir. Nə bilim, nə səsim, mənim, ay Allah, ay Allah. Sonra gəldim qızlara dedim, Aysel deyir ki, hə, bilmirsən, bəs Braziliyada artıq var. Belə, belə, belə. Baxsa deyirəm, İbrahim bəylə soruşaram. Doğrudan çox eşidir ya son zamanlar. Nədir bu? Mənim bu ağcaqanadla bağlı bir məlumatım yoxdur. Bizə gəlib çatmır. Braziliyada bizə hələ gəlmir, çox gəlmir. Yoxdur. Misalı burada düz uyğun. Siz ağcaqanad dediniz, mənim poster yadıma düşdü. Bu, hal-hazırda aktiv olan bir teleseriyalardan bir var. Adını demək olar yoxsa qadlar. Ağcaqanadın şəklidir. Altında da yazıb ki, mən qadlar deyiləm, siz açıq yatırsınız. Siz açıq yatırsınız, hə? Yox, doğru da, yəni... Ağcaqanadlardan, ümumiyyətlə, həşəratlardan hər hansı bir virus təhlükəsi varmı? Var, amma o bizim ölkəmizdə rast gəlinmir. Məsələn, sarı qızdırma var, amma ağcaqanadlardan yayıla bilir. Bizdə elə o xarakter deyil bizim ölkəyə. Həmin tip ağcaqanadlar. Onlar epidemioloqlar da. Epidemioloqlar daha yaxşı bilər. Daha mehribandılar. Ona görə yox. Yəni, hər... Doktor, mən öldürəcəm. Ona görə yox. Hər növün özünün daşıya biləcəyi xəstəklər var, tropluq göstərdiyi xəstəklər var. Bizim ölkəyə xarakter deyil. Malyari olub nə vaxtsa, malyariyan daşıdısının xüsusi anafilis cinsindən olan ağcaqanad dişidir, səhvləmişsə, ağcaqanadlardır. O rast gəlinə bilər, amma ölkəmizdə hal-hazırda bildiyim qədər yoxdur malyariya. Hal-hazırda yoxdur. Yoxdur, bəli. Məhz hal-hazırda yoxdur, çünki bəlkə, laf çoxdan nə vaxtsa olubdur. Keçmişdə olub, bir müddətdən sonra ləğv olunub. Hal-hazırda rast gəlinmir. Demək, ürəyimizi sakit saxlayaq. Yaxşı, sərhədlər də bağlıdır. Bataqlıqlar keçirilməzdir. Çünki bizdə onun üçün şərait yoxdur. Bataqlıqlar qurudulub. Yəni, elə baxımsız görməcələr demək olar ki, yoxdur. Bunlar hamısı faktordur ona görə. Ümumiyyətlə, bəzən xəbərləri oxumaq lazım deyil. Çünki oxuyursan, daha da çox yüklənirsə, misal üçün, bu yaxınlarda elə... Qonşularda, Ermənistanda, Yadızlarda sellər oldu və onun nəticəsində danışdılar. Hətta belə onların dövlət adamları bu haqda deyirdilər ki, güya ki, qərb dövlətinin orada yaratdığı biolaboratoriyalar su altında qalıb filan, belə-belə təhlükə. Yəni, arasıra belə müxtəlif, belə görsə, ağcaqanadla bağlı müxtəlif söhbətlər olur. Təbii ki, faktlara əsaslanmalıdır hər bir şey. Panikaya düşmək olmaz. Amma yayda özündən sprey götürmək lazımdır. Ən azından diskomfort olur da. Sevmirəm ağcaqanadları. Doğrudur. Çünki, məsələn, mən bir dəfə Şri Lankaya gedəndə, onda məni oranın özünə məxsus qum ağcaqanadı deyilən bir ağcaqanadları var, ağ rəngdədir. Yəni, o məni getmişdi, bir 7-8 nəfər idi. Bir dənə məndə o dişlədi və əməli başda səpkilər əmələ gətirdi. Hamını dişlədi, keçdi, getdi. Yəni, o belə çıxır ki, ora... Alergiya verib. Hə, alergiya verib. Yəni, o getdiyin yerdə ola bilər, sən nəsə dişləyə bilər və gələsən bura, baxasan ki, ağcaqanad dişləyib. O, yəqin ki, buranın ağcaqanadını elə şeylər eləməz. O, gedirlər orada, baş verirsə orada baş verir. Amma xaricdən elə xəstəlik gətirmək olar. Hə, görsünüz, o da var. Bu olub bir neçə bundan əvvəl, hər şey yaxşı deyil. Ona görə Afrikaya kim geçsə, peyvənd olunsun malyariyadan. Düzdür, malyariyadan peyvənd edirlər. Afrikaya kim gedirsə? Afrika, mən bilə məcburi də özdür. Bəli, vizaya müraciət üçün məcburi. Onsuz buraxmırlar ümumiyyətlə. Çünki bu, kifayət qədər ciddi bir xəstəlikdir. Mortalitəsi var, ölümcül şeylər var. Bəs hansı, məsəl üçün, bizdə olan hansı xəstəliklərmi deyim, gizli özü üçün inkişaf edən nələr özünü infeksiyon xəstəlik kimi göstərə bilər. Biz elə bilərik ki, biz hansısa bir virusa yoluxmuşuq, amma bu hansısa başqa bir xəstəliyin özünü göstərmə forması. Elə bir şeylər varmı ümumiyyətlə? Məsələn, qızdırma. Bütün qızdırmalar infeksiyon olmur. Bayaq xanım bir dediyi kimi, autoimmun xəstəliklər özlərini qızdırma ilə göstərə bilər, qanamalı xəstə qızdıra bilər. Bu, təkcə infeksiyon xəstəliklərə aid deyil. Allergiya hətta verə bilər məncə, qızdırmağında. Mövsümü xəstəliklər demişkən,
bu hal-hazırdakı qastrointestinal infeksiyalar niyə önəmlidir? Çünki onlar epidemiya yarada bilər, endemiya yarada bilər, yayıla bilər, tez yayıla bilər. Və əhatə elədiyi qruplar bütün qruplardır. Yaşlı, 5 yaşdan aşağı uşaq, ahıllar, bağçalar, məktəblər, xəstəxanalar, hərbi kamplar, hətta turistlər. Yəni, bu xəstəlik ona görə vacibdir ki, bu sövq eləyən xəstəliklər bunlar hər yerə əhatə edə bilir. Yəni, çox qısa zamanda özlə. Doktor, adətən infeksion xəstəliklər zamanı, nə bilim, qızdırma deyir, nə bilim, 39-40-a çatırsa və bu 2-3 gün davam edirsə, həkimlər tövsiyə edirlər o deyək antibiotikləri. Və hamımız da istifadə edir, istər böyük, istər kiçik. Amma antibiotikləri də özləri də çox da xeyirli deyirlər. Təsadları da var, çoxdur. Və çox vaxt deyirlər ki, çalışın, istifadə etməyin. Amma elə bir nöqtə var ki, artıq orada keçilməzdir, qırmızı xəttisə, mütləq antibiotikdən istifadə edin. Bu məsələyə istəyərdik ki, aydınlıq. Çox geniş bir mövzudur və hal-hazırda dünyanın problemi olduğu kimi düşünürəm ki, bizim ölkənin də çox ciddi bir qarşısında qoyduğu bir problemdir. Bu mövzuya toxunmuşkən, qastrointestinal infeksiyalara biraz qayıdım. Bu zaman antibiotiklərin yerli-yersiz istifadə olunması durumunda ikinci yerdə durur. Respirator infeksiyalardan başqa. Ümumiyyətlə, antibiotiklərin lazımsız, vaxtından artıq istifadəsini səbəb olan 3 qrup xəstəliklər var. Bir respirator xəstəliklərdir, bir issalla davam edən xəstəliklər, bir də uroloji problemlərlə, məsələn, sistit, uretrit ola bilər. Rahatça hamı gedib aptekdən piatnok ala bilir, məsələn. Adını çəkirəm, ona görə hamı bilir. Bunlar yol verilməzdir. Qaldı ki, antibiotiklərin rasional istifadəsi, bunu biz toplumu çox qınırıq bu barədə. Dəfələrlə danışırıq ki, lazımsız aptekdən antibiotik almayın, istifadə eləməyin. Amma məncə, mənim bu şəxsi fikrimdir. Bu təhsə toplumu qınamaq lazım deyil, eyni zamanda tibb işçilərini də qınamaq lazımdır bu mövzuda. Qardaş Türkiyədə aparılan araşdırmalara görə yazılan antibiotik reseplərinin 50%-dən yuxarı mövcud protokollara uyğun deyil, daha artıqdır. Orada statistika var deyə bilirik müqayisə üçün, amma bizdə elə bir statistika yoxdur. Ona görə mən düşünürəm ki, bizdə vəziyyət daha bərbatdır. Çünki bəlkə bir 10 il bundan əvvəl əgər toplumdan gələn bir xəstədə insan arasında xəstəxan yatışı olmayan, yanaşı xəstələri olmayan bir insanda davamlı, dirənçli bakteriyalar yox idisa, indi 90% hamıda var. Bu nəyə səbəb olur? Bizim ölkə olaraq, dünya olaraq antibiotik təhlükəsizliyimizi sual altında qoyur. Əgər bugün bir vətəndaş gedib 5 manata bir antibiotik ala bilirsə, bu gedişlə getsə, 2050-ci ildə o 5 manata antibiotik tapa bilməyəcək. Bir, çox bahalı olacaq, ikincisi, tapmayacaq, olmayacaq. Çünki antibiotik rezervi tükənilməz deyil, bir yerə qədərdir. Və yerli-yersiz istifadə olunanda bakteriyada ona qarşı müdafiə mexanizmləri yaranmağa başlayır. Necə ki, bir insan çətinliyə düşəndə daha o şəraitə uyğunlaşır, daha agresiv olur. Eyni şəkildə də bakteriyanın antibiotiklərə qarşı verdiyi reaksiya dəyişir. İstər gen səviyyəsində, istər xarici hüceyrə divarı səviyyəsində, istər antibiotiki qarşı müdafiə mexanizmləri var bakteriyalarda. Onlardan biri də antibiotiki hüceyrə daxilindən kənara atır. Girə bilmir ki, ora təsir eləsin. Ona görə düşünürəm ki, bu mövzu haqqında geniş təbliğatlar aparmaq lazımdır. Ondan əlavə də qadağalar qoymaq lazımdır. Məsələn, necə ki, nevroloji dərmanları nevroloqdan başqa icazəsiz heç kim ala bilmir. Eyni şeyi antibiotiklərə dahil etmək lazımdır. Bununla bağlı ölkəmizdə işlər görülür. Belə danışıram, elə algılanmasın ki, biz oturmuşuq, gözləyirik bunu. İnfeksiyon kontrolunla bağlı müəyyən işlər görülür. Reseplərin elektronlaşdırılması ilə bağlı müəyyən işlər görülür. Və düşünürəm ki, yaxın gələcəkdə bu antibiotik məsələsi də öz həllini tapacaq. Əgər icazəli resept şəklində antibiotik istifadəsi olunmasa,
müəyyən dönəmdən sonra dediyim fəsadlar olacaq. Məndə də statistik məlumatlar var, əzbər bilmirəm. Bu, ölkə üçün də, xəstəxana üçün də, insanlar üçün də böyük maliyyə etkisidir. Milyonlarla, milyardlarla dollar etkisi deməkdir. Məsələn, bir xəstə tutar ki, xəstəxanada yatırsa və bu antibiotik dirəncinə bağlı bir xəstəxana daxili infeksiya yaxalanırsa, 3 günə sağalacaq idisə, 10 günə sağalır. Bir, antibiotiklərə xərc olunan vəsait həddindən artıq çox xərclənir. İki, bir xəstəyə işləyən personal, tutaq ki, 10 nəfər bir xəstəyə baxırsa, 3 gün baxacaq idisə, 5 gün baxır. Burada bir əlavə işçi qüvvəsi itirdikmi? 2-3 xəstə 5 günə sağalacaq idi, bir aya əmək fəaliyyəti bərpa olunacaq idisə, ağır bir infeksiyondan sonra ya sağalmaya bilər, mortalitəsi var, ölə bilər, ya da ki, gec sağalacaq, əmək fəaliyyətini tez bərpa eləyə bilməyəcək. Xəstənin qidalanması. İtirməyə bilər, amma yəni, gec bərpa olacaq. Bunlar hamısı gəlib iqtisadiyyata dirənən bir mövzulardır. Yəni, xəstənin qidalanması xəstəxananın içində. Yəni, bütün xərclər böyüyür, effektivlik azalır, maliyyə itirilir. Siz elə bil orada bir şey dediniz mi? Mən siz düz başa düşdüm. Necə dediniz? Xəstə qalırsa, xəstəxana daxili infeksiya. Belə bir şey dediniz? Xəstəxana daxili infeksiyalar ümumiyyətlə digər infeksiyalardan daha agresiv olur. Onlar mənə o sualımı formalaşdırın və siz ona cavab verin, xahiş edirəm. Mən istəmirəm, mənim sualım primitiv səslənsən. Amma bir neçə dəvə olub ki, ya mən xəstəxanada olanda, ya tutalım Türkiyədə, ya uşaq qızım da, misal üçün, ya nəsə qohumlar tanışdır, eşidirəm. Ara sıra eşidirəm, özü də ağıllı adamlardan eşidirəm ki, xəstəxana virusu deyilən bir şey var ki, sən xəstəxanada çox qalanda əlavə virus götürürsən oradan. Və yenə də primitiv ola bilər ki, primitivi zahir eləyirəm. Və mən şoka düşdüm, yəni deyə bilər ki, çox da qalmaq lazım deyil. Hətta COVID-də mən xəstəxanada olanda yadımdadır ki, bir az düzələn kimi həkimlər özləri deyirdilər ki, artıq bu xəstə getsin, çünki orada qalsa əlavə virus toplaya bilər. Nəsə, bu belə bir şey olur. Bəli, bu bizdə də belədir. Xəstəni ən minimum sürədə nə eləyəcəksə eləyib yola salmaq lazımdır. Niyə elə olur? Var elə mi? Belə bir şey var. Bəli, xəstəxana daxili infeksiyalar, viruslar yox, daha çox bakteriyalar olur. Bakteriyalar. Adi bir bakteriya, məsələn, dərimizdə olan stafilokok, rezident bir formada qala bilər xəstəxanada, pseudomonas kimi, məsələn, asinetobakter ola bilər. Oranı az qala xlorla təmizləyirlər. Təmizlənir. O bakteriyaların da o təmizlik vasitələrinə qarşı başlayır. Özlərinə məxsus kiçik faktorlarla mübarizə aparırlar və dərmanlara davamlı olurlar. Ona görə bir xəstənin xəstəxanada qalma sürəsi nə qədər qısa olsa, o qədər yaxşı olar. Gözüm qabanı bakteriyalar gəlir. Deməli, az qalanda güclü bakteriyalar gəlir. İndi hətta cərrahi əməliyyatdan sonra 2 gün sonra bıraxırlar. Deyil. O bayaq dediyim mövzu ki, antibiotiklərin yerli yersiz istifadəsi. Məsələn, bir uşağa, ki, gəlib 12 yaşa çatmış bir uşağa, ömür boyu siz əgər o aptekdən ala biləcəyiniz oral tabletkalar var ki, məsələn, Augmentin. Hər dəfə burnu axanda augmentin verirsinizsə, gəlib bu yaşasında augmentin ona kömək eləməyəcək. Və onun florasındakı olan bakteriyalarda artıq o antibiotika qarşı dirənç formalaşır. Uşaq daha ağır xəstələnəndə, burnu axanda yox, pneumoniya olanda artıq daha geniş spektrli antibiotiklər, daha bahalıları, daha zərərlərinə keçid eləmək məcburiyyətində qalır həkim. Məsələ budur. Eyni şey xəstəxanaya da aiddir. Xəstəxanada amma 2 gün qalanda risk daha azdır, nəinki misal üçün çox qalandı, eləmi? Təbii ki, qalma yerində harada qalır, reanimasiyadadımı, şöbədə, yəni stasionardadımı. Hansı şöbədə daha çox bakteriya var? Reanimasiyada sözsüz. Niyə görəsən? Çünki orada xəstə ciddi baxım tələb edir, personal çoxdur, xəstənin ağırlıq səviyyəsi çoxdur. Məsələn, toplumda olan bir bakteriya xəstə, yəni, reanimasiyada olan xəstə üçün ölümcül ola bilər. Məsələn, biz yoluxsaq influenzaya mortalitəmiz olmaya bilər, amma immunsupresiv, kobud desək, düşmüş bir orqanizm üçün o ciddi bir faktordur. Doktor, deyəsən, siz keçən dəfə demişdiniz ki, insanlar reanimasiya sözünü belə qorxulu qəbul edir. Amma əslində reanimasiya
xəstə üçün daha yaxşı və münbit bir yerdir. Orada onun ətrafında daha çox həkimlər var. Siz demişdiniz, hə, bunu? Ola bilər, doğru fikir. Hə, hə, siz söyləmişdiniz elə ki. Yəni, adətən, tamaşaçılar deyəndir. Çünki o söz eşidəndə adama belə vəlvərə gəlir, təşviş gəlir. Amma siz söyləmişdiniz ki, heç qorxmasınlar. Çünki orada, əgər adi palatada bir neçə vaxtdan bir ya həkim, ya nə bilim, tibb bacıları köməyə gəlirlərsə, amma reanimasiyada onların ətrafında 7-24 həkimlər var. Bu, o demək deyil, reanimasiya yaxşı yerdir, sadəcə olaraq. Yəni, tibbdə olan qaydalar, məsələn, tutaq ki, xəstə, əgər xəstəxanada yatırsa, qolunda daimi vazofiks olur, periferik venoz kateter olur. O, hər hansı bir ani bir şey olanda təcili müdaxilə eləmək üçündür. O, xəstəyə heç bir IV dərman getməsə belə qolunda olmalıdır. Yer gəlmişə, 3 gündən bir dəyişmək lazımdır. Bəli, 3 gündən bir və yaxud da əgər baxımı yaxşı olacaqsa... Bəzən unuturlar. Yox, unutmurlar, ona ciddi nəzarət olunur. 96 saatdan bir də dəyişmək olar, əgər baxımı yaxşıdırsa. Az istifadə də olunursa. Hə, ona görə deyirəm, tibbdə mövcud qaydalar, hamısı 100 illərdən bəri kiminsə həyatı bahasına süzülüb gəlmiş qaydalardır. Yəni, onların heç biri dovşan üstündə təcrübə aparıb da ortaya çıxmır hamısı. Kimisə həyatı bahasına başa gəlir. Ona görə xəstəxanada ki, deyəndə ki, xəstə ilə görüşmək olmaz. Gül gətirmək olmaz. Və yaxud bunu belə eləmək lazımdır. Xəstə yaxınının və yaxud da xəstənin gətirdiyi digər argumentlər əksəriyyəti, belə deyim, mənasız və vaxt boşuna efor sərf elətdirir. Çünki bu qaydaların heç biri boşuna deyil. Kimisə həyata baxasına başa gəlir. Mən Türkiyədə şokdaydım. Biz həmişə deyirik, Türkiyə, Türkiyə, Türkiyə. Bunu hamıya danışıram, deyirəm. Qızım dünyaya uşağı gətirdi. Palataya həmin gün 15-19... Mən saymışdım. Neçə demişdim? Yalnızca gəlb sizə dedim, 19 adam gəlmişdi. 20 adam həmin gün dostları içəri buraxırlar. Özdə əməliyyat olunan əməliyyat olunan adamın yanına 20 adam girir içəri. Mən qapıda durub hamıya maska verirdim ki, heç olmasa maska taxsınlar. Mən şokdaydım ki, bunu necə icazə verirlər? Azərbaycanda daha ciddi yanaşırlar bu məsələyə. Heç olmasa uşaq, nə bilim, bir neçə gündən sonra çıxanda... Hətta nənələr, babalar, xalalar, bibilər bu faktda çox əsəbləşirlər ki, körpəni xəstəxanada görə bilmirlər. Tək çıxalmışlar. Çünki həkimlər və xəstəxanada buna çox vaxt icazə vermir. Çox rahat. Sadəcə olaraq VIP otaqda filan qaldığın zaman, hə, sənin yanına 20 milyon dənə adam gələ bilər. Hə, bunda ayrı otağı var. Nə olsun, nə fərqi var? Sənin ayrı otağın var, VIP-di, nədir? Yəni, əslində heç doğru deyil də. Doğru deyil. Bizdə, məsəl üçün, o rahat şəraitdə yanına çox adam gələ bilir. Amma sən, məsəl üçün, yəni, adi bir palatada yatırsansa, icazə yoxdur. Nə evdən, nə eşiyirdən, heç kim sənin yanına gələ bilir. Ümumiyyətlə, oradakı qayda qanun, mən şokdaydım. Deməli, iki otaq götürdünsə, birinci otağa şirniyyat filan belə qoyursan, Kemal gəlir orada oturur, girirlər, o ikinci otaq gəlir, yeni əməliyyatdan çıxan gənc ananın yanına gəlirlər, qucağında uşaq, orada gəlir onun yanına. Həqiqətən şokdur, yəni özü normal klinika. Mən bunu gözləmirdim. Siz ne deyirsiniz ki, xəstə ziyarətinin... Buyurun, siz deyirsiniz. Xəstə ziyarətinin, yəni ziyarətçi marşrutu, necə gələcək, neçə nəfər gələcək, nə vaxt çıxacaq, nə qədər qala bilər, onlar özü bir infeksiyon kontrol tərəfindən idarə olunur. Əgər o xəstəxana xəstənin təhlükəsizliyini, uşağın təhlükəsizliyini təmin edə bilirsə, təbii ki, məntiq olaraq deyərsiniz ki, 10 nəfərin gəlməyi doğru deyil, mən də elə düşünürəm. Amma təhlükəsizliyi təmin edə bilirsə, önləmləri o qədər yüksək səviyyədədirsə, niyə də olmasın? Mən ilaşqa elə bir şey. Amma bizdə, bizim ölkədə o xəstə ziyarətinə getmək tendensiyası, o çoxlu getmək tendensiyası mənim fikrimizə azalıb. Nəzarət azalıb? Nəzarət yox, istək. İstək azalıb. Haqlı olaraq azalıb. Birincisi, xəstə istəməz ki, onun yanına 10 nəfər gəlsin. Xəstənin canı ilə nələşir orada. İkincisi də, bir 5 il bundan qabaq, əgər xəstə yanına hər gündə 10 nəfər gəlirdisə, indi birincisi onun müəyyən ziyarət saatları var, ikincisi də bir nəfər gəlib getsə kifayət edər, heç gəlməsin. O da niyədən qaynaqlanır?
bizim səhiyyənin hal-hazırdakı dövrdəki inkişafından qaynaqlanır. Əgər xəstə yaxını, mən tutaq ki, xəstəxanaya, həkimə, personala gəlib bir dəfə görürəmsə, orada problem görürəmsə, güvənmirəmsə, onda mən də gələcəm, bir oğlu da gələcək, xalam oğlu da gələcək. Əgər güvənirəmsə, deyəcəm ki, işiniz olmasın, bu adamlar işlərini görür, heç kim gəlməsin. Sırf bu şeylərə görə bu tendensiya azalıb. Mən belə düşünürəm. Bəlkə də insanların qayğıları daha çox alıb. Çünki əvvəllər o da ola bilər. Bu dəbidir. Yəni mən çox yaxşı xatırlayıram ki, mən çünki uzun müddətdir siz nə görmürəm artıq insanların əlində. Əvvəl onu tez-tez görürdüm də. Bankanın içində yemək. Özdəki dolu olmur o yemək adətən. Belə yarıya qədər olur. Ya, evdə pişirilir deyə yəqin ki, 1-2 qab ev üçün saxlayırlar. Bir mislində bu xəstə üçün aparırlar. O gün keçəndə, məsəl üçün, belə kəsişdiyi bir qadından onun torbasında bax elə bir yemək gördüm. Və o dəqiqə assosiativ olaraq mənə elə gəldi ki, bunu xəstə yanına aparır. Və özümə aslında dedim ki, ay Allah, hara aparsa Allah kömək olsun. Çünki, və deyim ki, içimdə belə qəribə bir nostalji doyandı. Çünki yadımdadır ki, əvvəllər nənəm xəstə olsun və yaxud kimsə xəstə olsun. Biz nənə ilə mənim uşaqlığım xəstəxanalarda keçirdi. Belə bir kimsə xəstələri deyə bilir ki, bir trend idi də. Yəni, bütün qohumlar, əqrəbələr, kimin evində nə pişdişi var, nə meyvəsi var. Getməyəndə inciyirdilər, bu ritual idi. Sən mütləq o xəstənin yanına getməliydin. Və xəstəni daha çox yorurdular. Məncə yorulmurdular o vaxtın xəstələri. Valla yox, elə bir o da bir şey idi də. Belə bir hadisə idi, həyat elə bir oyla axırdı. İndi sanki insanlar bir-birindən həm də uzaqlaşıblar axı. Biz bir-birimizi daha çox harada görürük burada? Özümüzdən haradan xəbərimiz var? Bir də qadağalar var. Xəstəxana yemək buraxılmır. Aa, o da var. Yoxsa xəstəxana yemək buraxılmır. Yoxsa hər dəmə bir iki. Gül də buraxmırlar, səhv etmirəm. Heç bir şey buraxılmır. Xəstəxana hər şey təmin edirsə, yəni nə lazım? Və yeri gəlmişkən bir şey qeyd etmək istəyirəm öz təcrübəmdən. Yəni, belə dövlət özü, dövlət klinikası, COVID-dən qalanda, yatanda mən, siz kifayət qədər normal yemək verirdilər. Hətta, deməli, mən bildirdim ki, məndə glütenlə, laktozla problem var. Klinikanın, deməli, işçilərin arasında nutrisioloq var, dietoloq var. O, xüsusi menyu hazırlayır. Bəli, dietoloq bütün menyuları nəzarət edir. Və əgər kimdəsə nəyəsə qarşı allergiya varsa, həssaslıq varsa, onu nəzərə alırlar. Və yeməyi də xüsusi hazırlayırlar. Qızlar, aydın məsələdir ki, super restoran kimi dadı deyil. Amma normal yemək də özdə balanslaşdırılmış. Xəstəyə nə lazımdır? Xəstə balanslaşdırılmış qida almalıdır və hər şey olmalıdır, onu nəzərə alır. Yəni, xəstəxanada düşərgədir, uşaq düşərgələrdir. Yəni, biz uşaqlığım çox keçib düşərgədə. Yəni, super dadlı deyildi, amma necə əyləncəli həyat var idi. Həyat əyləncəli idi. O, sizdə ortam yaxşı olub, xəstəxanada el olmur. Xəstəxanada da mən çox yaxşı vaxt keçirmişəm. Mən bir əməliyyatım olub, o da ki, apendicit. Mənim elə yaxşı cərrahım var idi, elə yaxşı oğlan idi, orta yaşlarda bir oğlan idi. Demək, palatada, ümumiyyətlə, mən hamdan tez durdum, çünki həkim onu məcbur eləyirdi ki, narkozan ayılan kimi durğuz, dur, yerimək lazımdır. Təbii ki, bir gündən sonra artıq, iki gündən sonra mən o koridorlarda nə qədər uşaq var yığırdım başıma, ağacda meymun almaları vardı, gedirdik, onu dərirdik və demək... 6 gün mənim həyatımın ən əyləncəli günləri idi orada. Harbisa 10 yaşım vardı, üçün Simaşqadaydı bu hadisələr baş verirdi. Demək, özü doktor gəlirdi, o yaranı özü-özdə dəyişirdi. Zilonkası da var idi. Zilonkanı vururdu yaranın üstünə. Ən axırı da mənə dedir ki, ay mənim dəcəlim burnumu. Demək, mən sonra yəqin bir ay ərzində məktəbə yaşıl burunla gedirdim. Amma o qədər xoşuma gəlirdi ki, məhz doktor mənimlə belə zaman keçirdir və mənə görə ki, onun sayəsində mən çox tez sağaldım və koridorlarda elə tüqyan edə bilirdim. Amma indi 6 gün yatmaq ehtiyac yoxdur. O işi 24 saatdə görürlər. Nə tanışırsınız? Yaxşı ki, mən o yaşımda əməliyyat olunmuşam. Çünki baxçaya filan getməmişdim qızlar. Və mənim üçün ora düşəndə mənə elə gəldi ki, cənnətdir ki, nə qədər uşaq var burada. Hər həm bir xəstəliyi, amma hamını yığırdım başıma ki, gəlin başımıza bir çərə qılaq, əylənək burada. Siz qidalanmaq nəsə demək istəyirdiniz? Hə, xəstənin qidalanması elə... Bir dadsız yemək, bunu hamıya verin, elə bir o tipdə deyil. Xəstəliyinə müvafiq yemək stolları var. Məsələn, şəkərli diabetli xəstəyə zəngin yemək verilmir. Xüsusilə kardioloji xəstələrə yemək başqa cür, qaraciyyə xəstəkləri olanlara
məsələn, masa 9-dur səhv eləmirəmsə verilir. Hər xəstəliyinə uyğun masa var. O da həmin xəstəyə verilir. Yəni xəstəyə dərman təyinatı qədər önəmli bir şeydir. İnfeksionistlər infeksiyadan necə qorunur? Dedikləri bütün şeylərə əməl eləyərək. Ya da ki, vaksinasiyadan yayınmırıq. Yayınmırıq. Uşaqlarımızı yayındırmırıq. Maska taxılması gərəkən zaman taxırıq. Mən hələ də taxıram, bilirsiniz. Mən görürəm, indi də taxanlar var. Hə, mən taxıram. Başqa nə edirik? Və mövsümü peyvəndlərimizi edirik. Bax, mövsümü indi bu günə, bu aya, iyul ayına var elə bir ki, bax, bu olacaq, bax, ondan özünüzü qoruyun, məsələn. Bax, belə bir infeksiyon xəstəliyi olacaq. Hal-hazırda elə bir şey yoxdur. Yoxdur. Yaz, payız ayında qripdən dolayı peyvənd gəlir, onu eləmək lazımdır. Poliklinikalara verilir, böyük müəssisələr də olur. Bilinçli olaraq tək rotavirusdan peyvənd olunmaq olar. Elə indi. Aha, əla. İndi peyvənd. Yəni, bilmirəm, ölkədə var yoxsa yox, amma rotavirus peyvəndi var. O da onun bir ştamına qarşıdır, amma bütün ştamlarından qoruyur insanı. Sizin sadaladıqlarınızı özünüzü infeksiyadan qorunmaq üçün sadaladınız. Onun içərisində qidalama da daxildir, yoxsa yox? Yoxsa qidalama burada heç bir rol oynamır? Təbii ki, daxildir. Sağlam, ümumiyyətlə, o rutində deyilən bütün şeylər bütün xəstəliklərə aiddir. Ay, nə bilim, çox tuzlu yemə, çox yağlı yemə, aktiv hərəkətdə ol, kardiyo elə. Bunlar hamı üçün önəmlidir. Bütün çıxan xəstələrə biz o tövsiyəni veririk. Tamaşaçı sualımız var. Gəlin görək. Belə peyvənddən başlayır. Peyvənd mövzusuna toxundunuz. Peyvəndə qarşı olan insanlar peyvənd körpələrə autizm yaratdığını söyləyirlər. Çünki deyirlər ki, tərkibində civə olur. Bu doğrudur mu? Mən uşağıma peyvənd vurduruyam. Bu xəbərləri eşidəndən sonra isə peyvəndləri davam elətdirirmi bilmirəm. Yəni, belə bir tərəddüd içindədir bizim tamaşaçımız. Peyvəndlərin tərkibində civə və s. xoşa gəlməz insanları qorxudan elementlər varmı? Elementlər var. Məsələn, arsenik ola bilər, civə, bilmirəm, civə ola bilər. Amma onların arsenikin, məsələn, miqdarı rutin həyatda qarşılaşa biləcəyin, yediyin meyvənin, nə bilim, bananın tərkibindəkindən daha qat-qat daha azdır. Yəni, onun bir insana zərəri yoxdur. Qaldı ki, autizm iddiasını səhv eləmsə 80-ci illərdə bir alim ortaya atıb. İngilisiyyədən bir araşdırmasından dolayı ortaya atıb və o elmi olaraq əksi sübut olunub. O, autizm qızılca peyvəndinə aiddir. Əksi sübut olunub dəfələrlə və həmin insanın, həkimin adı yadımda deyil, sertifikatı falan dəqiq olunub. Bəli. Amma bu elə bir ki, olur belə pis xəbər, sanki onun dalınca bu təqzib olmağına baxmayaraq, hələ də insanların dilində bu mövzu kimi qalır, təəssüflər olsun ki. Yəni, hər dəfə belə bir problem olanda, bir infeksiyon xəstəlik yayılımı olanda bu mövzular təkrar aktuallaşır. Yəni, o doğru deyil. Yəqin ki, tamaşaçımız qənaətləxş oldu sizin cavabınızla. Deməli, hal-hazırda bizdə elə bir konkret infeksiya və virus yoxdur. Covid də azalıb, qızılca da azalıb, arasıra eşidir inəsə, amma azalıbdır. Şükür ki, indi belə, amma yenə də özümüzü qorumalıyıq. Təbii ki. Təşəkkür edin. Doktor, çox sağ olun. Təşəkkürlər. Sağ olun ki, heç də yüngül olmayan mövzunu rahat təqdim elədiniz. Bizimlə birlikdə zarafatlarınızı da xoş qarşıladınız. Xoş qəbul elədiniz. Təşəkkür edirəm. Sizinlə həm söhbət olmaq çox xoşdur. Özü bir anti-stresdir. Təşəkkürlər, çox sağ olun. İndi qayıdacaqsınız asan olmayan iş gününüzə. Bütün Azərbaycan həkimlərini buradan salamlayırıq və təşəkkür edirik onlara. Həqiqətən bu ağır bir işdir. Bizim qonağımız həkim infeksionist İbrahim bəy Rufullayev idi. Biz mövsümün infeksiyon xəstəlikləri haqda danışdıq. Onunla sağollaşırıq. Özümüz isə, sağda baxıram, buradayıq. Qısarıq. Qızlar, sosial media ilə davam edək. Davam edək, qızlar. Demək, mənim bu şəkilmi deyim, bu
həyati proses mənim qarşıma çıxanda mən həm təəccübləndim, həm də bir qədər ürəyimdə bir az ağrıdı. Söhbət arılardan gedir. Biz həmişə arıları çox işləyən görürük, ora qaçırlar, ora uçurlar, bura uçurlar. Amma onlar da yorulur. Hə, nə edirlər yorulurlar? Onlar yorulurlar və gedirlər hansısa özlərinin xoşuna gəldikləri gülün içərisində. Yatırlar. Bürüşüb belə yatırlar. Yəni, gözəldir ki. Demək, bunun hansısa fotoqraf çəkib və kifayət qədər də paylaşıldı dünənin sıraha gün. Arının, yəqin ki, bal arasıdır, çünki onlar çox işləyirlər. Bir arının gözəl bir gülün içərisində yatmağının şəklini çəkib. Bizim kadları görəcəyib, bürüşüb belə, indi onun uzaqdan da bir şəkildə var. İşte qəşəng görsənmir axı. Ay, yox, niyə qəşəng deyil? Nə bilə? Sən təsəvvürünə gətir, onun uzaqdan da şəkli var, onda gül də gözəl görsənir. Bir də göstərin də onu, nə olar? Uzaqdan, hə, uzaqdan bəlkə. Amma niyə, arıdır da, tükləri var üstündə, balaca-balaca. Nə bilə, belə də. Yorulub, bax, gülün içərisində. Ay, çox şirindir. Uzaqdan qəşəndir. Uzaqdan çox şirindir. Tarantulaya oxşuyur biraz ələ. Nəyə səhər, belə bəhməli bir amma elə bir ki, gülün içərisinin belə deyək, toxu... Özə lalə gülüdür, hə, deyəsən. Tumurcuqlarıdır, nədirsə də. Hə, laləyə də oxşuyur, ya da başqa bir gülə də oxşuyur. Arılar da yatırmış. Hətta mən bir müddət əvvəl videoda görmüşdüm, haradakı arılar çox işlədikdən sonra bir gülün içərisinə özü qələ qonur, onu necəsə təsadüfən çəkmişdilər. Girir gülün içərisinə və orada da yatır. Əslində, haqlı olaraq, onlar o qədər işləyirlər ki, onlar gün ərzində bu məsafəni, o məsafəni qət elə, oradan nektar topla, buradan nə bilim tozları topla və bu da dincəlməlidir yoxsa yox? Və bütün dünyanın təsərrümüzə gətirən təbiətin, biz bu haqda həmişə də danışırıq, ekosistemin əsas aparıcı canlılarından biridir də. Yəni, görün üzərində, o balaca canı ilə, görün nələ. Ona görə haqlı olaraq ona yatmaq düşür. Sonra, burada var nə? Burada var, deməli, sosial mediada maraqlı bir məqamlar var. İndi onlara biz baxırıq. Deməli, Gürcistanda street artı çox sevirlər və deməli, Bilisdə yaşayış binasının üzərində belə bir gözəllik. Bunu bir Facebook istifadəçisi Rüzgar Mövsüm bölüşüb. Baxaq görək, bir qoca nənənin görüntüsü var. İndi ekranda görəcəyik biz onu. Çox maraqlı görsənir. Tiflisdə, küçədə adi bir evdir, köhnə evdir özdə. Fikir verin, divarları görürsünüz necə? Çox gözəldir. Çox köhnə bir evdir və üzərində o nənəni təsvir edə bilər. Özü üçdə effektlə çəkilməyə mühtəşəmdir. Ya çörək pişirir, ya xaçapuri pişirir. Nəysə və çox maraqlı. Əsl, baxan kimi gürcü hiss olunur ki, gürcü nənə də simasından. Və belə əlləri, əllərindəki qırışlar filan. Yanında da sudur, çox maraqlıdır. Bizdə də ümumiyyətlə bu street art yaxşı inkişaf eləməyə başlayır. Hə, bizdə də. Amma bəzi yerlər var ki, orada olan şəkilləri, belə deyək, sonra kimlərsə tamamilə pozub, yerinə belə suvaq çəkməklə məhvidirlər. Xüsusilə də... Başa düşməyən adamlar. Yox, sadəcə düşünüblər ki, bu divarı körlüyür və sadəcə suvaq çəkməklə o gözəl işi demək olar ki, məhv ediblər. Amma bu köhnə binaya görüncə gözəllik qatır. Bax, qızlar, madam ki, siz bu şəkli tapmışsınız, bu ya Tiflisdədir, ya da Gürcüstənin hər hansı bir yerindədir. Mənim telefonumun üzərindəki şəkil də məhz Tiflisdə çəkilib. Elə məncə, bu da sosial mediaya aid etmək olar. Bu da olsun, yəni göstərin, əziz dostlar. Bu şeydir. Bu da artdı, bu da divarın üzərinə. Məhz Tiflisdə çəkilmiş bir fotodur. Onlar da çox geniş... Operatorlarımız, dostlar, bir dənə bunu zəhmət olmasa. Aha. Üstünün üstlərində bir dənə bas qişıq olsun. Yanmır indi. Çox dəv, ümumiyyətlə, Gürcistanda da divarların üzərində. Hə, onlar çox sevirlər bunu. Bir də Gürcistanda hər yerdə qrafit, məsələ, baxırsan, Ukraynanın bayrağı hər yerdə yaman çoxdur, hər nasıl çoxdur. Mən qışda gedəndə fikir verdim ona. Sonra davam eləyək, siz də varsa deyil. Aha, indi göstərdilər, uşaqlar indi bunu göstərə bilər. Bu da Tiflisdədir, bu da divarın üzərində çəkilmiş bir pişik şəklidir. Pişik qorxur, elə dənsə. Hə, gözlər də belə vəhməlidir. Sonra
Sonra kinoya aid deyə bilərəm ki, Mumiyanı sevirsiniz, Mumiya filmini? Hə, əlbəttə, çox belə təsirləndirmişdir izləyəndə belə. Birinci, ikinci isə çox populyar idi. Üçüncü, deyəsən, bir qədər belə elə doğrulu alınmadı. Ondan sonra Brendan Fraser, Rachel Weisz bir qədər filmə də soyudular filan belə. Amma indi artıq Universal Pictures, deməli, Mumiyanın davamını çəkmək istəyir. Mən onu sosial mediada gördüm. Və təbii ki, o əvvəlki hissələrdən olan Brendan Fraser'ın görüntüsü orada cavandı. İndi çox kökəli, bəli, rolu üçün lap kökəydi. Kökəlmişdi, Oscar'da aldı yeri gəlmişkən. Və o danışıqlar gedir, ola bilər ki, qayıtsınlar Brendan Fraser və çox sevdiyim Rachel Weisz. Rachel nə qədər illər də keçsə, yenə də o gözəl olaraq. Ay, Rachel, bir Kate Blanchett, bir də Rachel Weisz. Ölürəm, ürəyim gedirlə Blanchett-də. Çox sevirəm də bu iki qadın ikisində və ikisi də çox ağıllıdır. Çox, məhz intellektual aktrisalardır ikisi də. Məlumat yoxdur hələ ki, nə zamana planlaşdırır, hələ ki, danışlar gedir, düzdür. Hə, özü deməli, Brendan Fraser bir il bundan əvvəl hətta demişdi ki, mən yeni hissədə çəkilmək üçün hazıram. Amma, deyir, studiya, yəni Universal Pictures həmin o üçüncü uğursuz hissənin səbəblərini, yəni uğursuzluğu səbəblərini araşdırdıqdan sonra və aradan götürdükdən, qaldırdıqdan sonra yəni hələ bir inciliyi var sanki. Hə, inciliyi var, yəni xoşuna gəlməyib ki, niyə belə alınıbdır. Ona görə, çox belə həssas yanaşırlar. Məncə də. Amma onun üçün aktor olmaq lazımdır. Bəlkə onlar üçün normaldır. Yəni, belə olmalıdır. Bəlkə həqiqətən də. Yəni, o qədər emosiya xərclənir və s. O qədər güc, enerji. Və müqabilində uğur qazanmasın. Həm də, o filmlər ki, birinci, ikinci səsi çox uğurlu olur. Ondan sonra artıq sanki alışılır, öyrəşirlər, istəyirlər ki, arzu da belə olsun. Amma tək prodüseri və hansı şirkəti də qınamaq doğru deyildi. Axı, bəlkə insan da öyrəşib iki hissəsini izlədiyindən sonra, bəlkə üçüncüyə sadəcə olaraq o qədər çox şey çəkilir ki, o qədər yeniliyi var ki, bəlkə bu sadəcə olaraq öz aktuallığını itirmişdir. Doğrudur, yəni birinci, ikinci çəkiləndə tamam fərqli filmlər var idi. Var idi. Ola bilər həmin dövrdə mövcud olan... Bu tərzdə çox yeniydi biz izləyəndə gücünə sahib idi və daha yaxşı tanınırdı. İndi çıxan filmdən, onun ətrafında digər filmlərlə müqayisədə daha zəif düşə bilər. Çünki daha güclü çıxır artıq filmlər, texnologiya inkişaf edir. Yəni, bunun hər şeyin səbəbi ola bilər. Amma mən Brendan Fraser-i başa düşürəm. Bilirsiniz niyə? Çünki o da, Rachel Weisz-də çox istedadlı aktorlardır. Və çox yaxşı oynamışlar o rollarını. Yəni, əyləncəli film olsa da, yəni elə də dərin film deyil. Amma vəhvəri idi həmin. Aktor istedadlı aktordursa, məharətlə öz rolunu ifa edirsə, oynayırsa, bu o deməkdir ki, üçüncü hissədə də elə oynayacaq da. Yəni, aktor pis oynamır. Hə, o da var axı, sən formadan düşürsən. Yox, məncə çox önəmli ssenari. Ssenari çox maraqlı olmalıdır. Bunu bir çox kino industriyada çalışan insanların əksəriyyəti deyir ki, əsas məsələ ssenaridir. Ssenari dünyada zəifdir bu dəqiqə. Ssenaridir. Bütün dünyanın bəlasıdır ki, ssenaridə böyük zəifçilik var. Sonra da ki, büdcədən çox şey asılı olur. Bu da olur. Yəni, bəzən baxırsan, çox belə uğurlu aktorlardır, məşhur aktorlardır. Film elə zəif olur. Yəni, o da olur da. Çox olur. Son illərdə xilas eləmirlər filmi. Həmin o tanımış aktorlar olur belə. Bax, indi yadıma düşdü. Mən başa düşdüm nəyə görə o defa. Sən dedin ki, sən kinomansan, yoxsa yox. Mən dedim, hə, və dedim, əvvəlki illərdə. Niyə? Çünki universitet illərimdə və ondan sonraki illərdə, deyək, 2000-lərə qədərmi deyim, və yaxud bir az da çox. Mənə elə gəlir ki, filmlər qat-qat və qat-qat maraqlı idi. Sanki sonradan kinoteatrlara belə getdiyində sənə mövzu qanə eləmirdi, nə bilim, çox vaxt diyaloglar mənə heç maraqlı gəlmir. Sanki elə bil ki, sudur, səpilir, ən məşhur aktorları yığırlar filmə, amma filmin məğzi və mövzusu sənə o qədər də qanə eləmir. Bəlkə o səbəbdə mənim filmlərə qarşı, hə, bax, indi onu danışdıqca onu anlamağa başladım. Çünki o dövrlərdə mən Yəni, manyakcəsində kinoman idim. Amma indiki halımdan onu çoxdur deyə bilmərəm. Mənə elə gəlir ki, hal-hazırda kino sahəsində öz ssenarisi ilə, yəni gələcəyə səslənəcək və hamını indi... Seriallarda, hə? Seriallarda, yox. Christopher Nolan'ın filmlərini bilmirəm, baxmışsın. Baxmışsın, əlbəttə. O filmlər, mən düşünmürəm ki, o filmi düzdür. Çox adam baxır, çox adam başa düşmür. Yəni, 50-50 olurdu o film. Amma məhz o filmlərin dəyəri mənə elə gəlir, biraz gələcəkdə bilinəcək. Doğru deyə, elə bir... Amma indi də var. Biraz
belə nə mənada gələcəkdə artıq necəsiz bu hal, necə bir film idi, daha yaxşı bunu çəkəcəksən. Hamı deyir, çox adam deyir ki, indiyənə ki, mən yaxşı çəkilən, ən gözəl film Interstellar-dır. Yəni, əvvəl elə idi ki, əvvəl bir deyil, də rejissör, bir 10 priyada, 10 belə, baxırdın ki, biri-birindən, biri-birindən və elə bir rəqabət idi aktorlarda, sinarilərdə və onun da müqabilində çox yaxşı filmlər və məhsullar ortaya çıxırdı. İndi baxırsan ki, bir rejissör, bir ad, bir aktor, məsəl üçün bir aktorun üzərində film qurulur. Yəni, o biraz insanı kədərləndirir ki, bu qədər vəsait, bu qədər pul və para xərclənir. Aktor necə ki, söyləyir ki, mən çəkilirəm və öz aləmdə düşünür ki, mən bunu bu məsələ ilə bağlı qınıyıram, yəni hansı bir şirkəti. Eləcə də məsəl üçün izləyici öz adıma söyləyirəm ki, müəyyən bir vaxt xərcləyirsən, bəlkə böyük məbləğlər də xərcləməsən, amma həyatından müəyyən bir vaxtı xərcləyib, boş-boşuna orada vaxt itkisində sərf etmək istəmişsin. Təbii ki, hərəmizin öz fikrimiz var, mübahisə edə bilmərik bu haqda. Mən vaxtımız var yoxsa yox, kino mövzunu davam etdirə bilsəydik. Orada aktorlar var, hə, onda. Deyək onu. Bir şəkil var, orada deməli bir neçə aktorlar var və real qəhrəmanlar var. Dünyanı tərk etmişlərdir, daha çox əsasən məncə bəki belə hamısı. Deməli, kim kimi oynayacaq? Kim kimin rolunu ifa eləyəcək? Heyif ki, orada Bill Zane yoxdur. Çəkiləcək filmlərdir. Yeri gəlmişkən Bill Zane. Bill Zane bilsiniz kimdir? Titanic yadızdadır. Titanic-də nişanlısı var idi, Kate-in. Hə, var idi. Bill Zane Marlon Brando-nu oynayır. Və çox yaxşı deyilər alınıbdır. Film hələ çıxmayıb, səhv etmirəmsə ekranlara. İndi belə də internetdə tərifləyirlər kimi mütəxəssislər filan belə. O burada yoxdur. Amma baxın, Sebastian Stan Donald Trump-ı oynayacaq. Sebastian Stan-ı bilirsiniz, Marvel-da Kapitan Amerikanın dostu. Yadızda da zombiləşdirirlər onu, hətta arada savaşırlar, sonra artıq özünə gəlir və Kapitan Amerikanı tanıyır. Sebastian Stan həmin o aktördür, Donald Trump-ın rolunu tanıyacaq, oxşuyur elə. Sarı saçları eləyiblər ona. Əslində, özü sarı saçdır, qara saçdır. Əslində, uzaqdan o dəqiqə heç bilmirdim kimdən gəlir söhbət. Bildim ki, Donald Trump-dır. Bilən qırmızı qalstuk olsaydı, dərhal biləcəyik ki, o dəqiqə. Bu Donald Trump-dır. Daisy Ridley-ə qayıdacaq, mən araşdırmalıyam, baxmalıyam. Leonardo DiCaprio Frank Sinatra-nı oynayacaq. DiCaprio-nı yadızadır, deyirlər, Lenin-i, Ulyanov-ı oynayacaq. Amma çox oxşuyur. Çox oxşuyur. Timothy Chalamet, burada Şamali yazılır, Chalamet, Timothy Chalamet Duna filmindən, onun adıyla çağır filmindən, bir filmlərdə məşhur olan gənc aktor, çox populyar aktordur, Bob Dylan-ı, məşhur dahi musiqiçini. Oxşuyur, baxırsınız ki, oxşuyur, oxşuyur. Onun da saçını düzəldir, əməli başda oxşuyur. Zendaya, bu Ronnie Spector, bu adı düzüdüm, gələk 20 dənə baxın, siz vaxtınız varsa hələ ki, bir dənə baxın da Ronnie Spector kimdir və Gertruda Ederle, onu da bir dənə yenə də baxaq kimdir. Red Astor bu məşhur rəqqas olubdu və onun rolunu ifa edəcək Tom Holland. Tom Holland da hörümçək adamdır. Zendaya-nın nişanlısı, sevgilisi. Mənə gəlir ki, çox qəşəngə alınacaq, çünki o da oxşuyur. Baxın, saçını qısa eləsələr, başında şləpa qoysalar, ağzında da sigarı, çox oxşuyur ona. Rami Malek Freddie Mercury-nü artıq ifa eləyib, canlandırıb. İndi isə onu bir yuxarı qaldırın, ya da daxil olun, özüm buradan baxın. Deməli, Buster Keaton-ı ifa eləyəcək, bu rolu ifa eləyəcək. Üzdən oxşuyurlar. Hə, çox oxşuyurlar, gözləri. Gözləri çox oxşuyur. Qabarıq gözləri çox oxşuyur. Və Jeremy Allen White, bu aktör daha çox, indi bir serial var, çox populyardır, Ayı adlanır, şef aktadır, aşbaz. Orada çəkilibdir, başrolda. Deməli, bu aktör da, Bruce Springsteen, məşhur rock ifaçı. Bruce Springsteen sağdır, səhv etmirəmsə. Möhtəşəm səsi var. Sağ olmalıdır. Deməli, baxdıq biz kimə? Spector. O, deməli, amerikalı musiqiçidir, rock and roll ifaçısıdır. Bəli, onu oynayacaq və 78, daha doğrusu 2022-ci ildə dünyasını dəyişib. Onu oynayacaq. Daha sonra orada kim idi? Bir də yuxarıda Gertruda. Gertruda. Gertruda Ederle. Ona indi baxarıq biz orada. Gəlin... Baxaq, biz keçək rubrikamıza. Keçək. Sağlam vərdişlər. Sağlam vərdişlər görək bu dəfə bizi nə ilə təəccübləndirəcəklər və məsləhətləri yəqin ki, biz də sonra izlədiyindən sonra həyata keçirəcəyik.
Təbiət hər halıyla insanı özünə çəkir. Qışda təmiz havası, yayda günəş enerjisi ilə. Artıq günəşli günlərdən həzz almağın vaxtıdır. Sağlam vərdişlər siyahısında ən vacib yerlərdən birini də günəş şüaları altında gəzmək tutur. Psixologlar və sağlamlıq tədqiqatçıları açıq havada vaxt keçirmək üçün getdikcə daha çox səbəb tapırlar. Statistikaya görə böyük şəhərlərin sakinləri depressiya kənd yerlərində yaşayanlardan 20-40% daha çox meyillidir. Açıq havada 10 dəqiqə gəzməklə vaxtından əvvəl ölüm riskini 15, qocalmanı 30, ürək xəstəliyini 35, diabeti isə 40% azaltmaq olur. Təbiətdə gəzməklə aktiv qan dövranı sayəsində baş və oynaq ağrılarının aradan qalxacağını, qandakı oksigenin səviyyəsinin artacağını deyirlər. Gəzintinin yuxuya da müsbət təsiri var. Yuxusuzluqdan əziyyət çəkirsinizsə, demək ki, axşam gəzintisinə ehtiyacınız var. Filosofların da dediyi kimi, özünü pis hiss etdiyin zaman təbiəti dinlə. Təbiətdən gələn müsbət enerji insan sağlamlığı üçün əvəz olunmazdır. Bu, immuniteti gücləndirir, yaradıcı düşüncəni stimullaşdırır, həmçinin D vitamininin səviyyəsini yüksəldir. Məlumdur ki, D vitamini orqanizm üçün ən vacib vitaminlərdən biridir. Bədənimizdəki demək olar ki, bütün metabolik prosesləri tənzimləyir. Hər şeydən əvvəl uşaqlar, hamilə qadınlar və qocalar üçün vacibdir. D vitamini çatışmadığı zaman bədənimizdəki müvəqqəti xəstəliklər, xroniki xəstəliklərə çevrilir. Buna görə də gəzintilərinizi daha sağlam edin. Həftədə ən azı 3 dəfə 10-15 dəqiqə ərzində günəş altında olun. Günəş şüası həm də fiziki ağrıları azaldır. Onurğa əməliyyatı olunan xəstələrin günəş işığına məruz qaldıqdan sonra ağrı və stres səviyyələrində bir azalma yaşadığı sübut olunub artıq. Odur ki, özünüzü bəhanələrlə yormayın. Səhər və axşam gəzintilərini ən azı hava və su qədər vacib bilin. Sujetimizi izlədik və sujet efirə gedərkən biz çalışırdıq, araşdıraq. Bayaq ki, deməli, tam səmimi deyirəm, insan hər şeyi hamını bilməyə bilməzdə, yəni bilə bilməz hər şey. Ona görə orada bir neçə adlar var idi. Bax, sən Ronnie Spector-ı araşdırdın ki, rock ifaçıydı. 43-cü ildə anadolu, mən düz deyim, tanımırdım bu xanımı, bu ifaçını. Sonra orada dedik ki, Rami Malek, deməli, Buster Keaton rolunu ifa edəcək. Bu, sən demə, səssiz kino ulduzuydu. Yəni, Charlie Chaplin. Charlie Chaplin lap məşhur idi bütün dünyaca. Onun rolunu ifa edəcək. O xanım isə Gertruda Ederle. Onun rolunda Daisy Ridley çıxış edəcək. Həmin Gertruda üzgüçü idi. Amerikanın çox məşhur xanım, qadın üzgüçüsü idi. O da olsun. Yəni, onu da daxil edilmək, amma daha çox görürsünüz aktörlərdir və müğənnilərdir. O da maraqlıdır. Baxırsınız siz biografik filmləri sevirsiniz. Mən də çox sevirəm biografik. Çox sevirəm. Sonuncu baxdığım elə Oppenheimer idi deyəsən. Hətta məsəl üçün filmi izləyirəmsə, sonra mütləq araşdırıram və onu həyatlı başlayıram okumağa. Mənə çox maraqlı gəlir ki, filmlə uyğun da yoxsa uyğun deyil. Uyğun deyil. Və təbii ki, o insanlar da ekspertlər idi öz sahələrində. Görürsən, tamaşaçılarımız hansı sahədə ekspertdirlər? Maraqlıdır. Maraqlıdır. Baxaq gedək günün sualı. Sorğuya baxacaq indi. Hə, baxırıq ki, görək nə cavab verib. Özünüz hansı sahədə ekspert hesab edirsiniz? Cavablara baxaq görək nə yazıblar. Cavablar, gəlin... Gəlin onu sorğuya baxalım. Hə, sorğuya. Hə, əlbəttə biz əslində elə oldu. Bir maraq bir şey dedik. Görək ki... Sorğu dedik və Luban gözləyir. Hə, Luba görək bizə nədən. Gəlin bir yerdə bir neçə qrup insandan maraqlanaq. Onlar özlərini hansı sahədə ekspert hesab edirlər? Bizim nərd oyununda mən özümü ekspert hesab edə bilərim. Əslində, mən institutda çalışıram, mən kimyaçıyam, kimyəzdə fəlsəfə doktoruyam. Amma mən özümə ən çox marketing şöbəsində, mən ticarətə gözəl bacarıram. Mən öz sahəmdə, yəni müğənnili sahəsində özümü sənətkar belə hesab edəyəm. Tikiş üzrə mən yaxşı paltar tikirəm, özümü gözəl paltar tikən hiss edirəm, onda özümü yaxşı görürəm. Özümü orada tapıram. Özümü bir çox sahədə ekspert hesab edirəm. Bunlardan əsas öz ixtisasım olan ekoloji sahəsini demək istəyirəm. Ətraf mühitin mühafizəsi sahəsində. Digərləri bəs?
Digərləri artıq şəxsi sayıla bilər, həm də insan münasibətləri sahəsində sayıla bilər, belə akademik sahədən. Hal-hazırda özümü tam ekspert olaraq görmürəm, amma bu sahədə təhsil alıram. Hansı sahədə? IT sahəsində. İnşallah gələcəyin ekspert olarsınız bu sahədə. Ekspert deyəndə ki, sağlam həyat tərzi baxımından düzgün məsləhətlər verə bilərəm. Və insanları bu yola cəlb etməkdə hesab edirəm ki, gücüm var. Deməli, ekspertsiz? Ola bilər. Və məsləhət budur ki, insanlar uşaqdan tutmuş böyüyə qədər düzgün yaşama qanunlarına və qaydalarına əməl eləsinlər. Bunlardan ən başlıcası və birincisi sağlam qidalanmadır, yoga, hərəkət, təmiz havadır. Qızlar, müxtəlif cavablar idi. Həmişə oldu bu kimi. Sonuncu tamaşaçımız bir ekspert olaraq söylədi ki, təmiz havada çoxlu gəzmək, yoga ilə məşğul olmaq, qidaya fikir vermək. Gənclərimiz vardı ki, təvazökar idilər. Dedi ki, mən hələ təhsil alıram, amma özümü ekspert qismində görmürəm. Nədir sahən? Söylədi ki, IT sahəsində mütəxəssis olacağım. Amma orada bir gəncimiz də var idi. O söylədi ki, mən müğənniyəm və özümü bu sahənin sənətkarı hesab edirəm. Hə, yəqin ki, hələ yeni addımlayırsa, sənət yoludur, sənətçidir. Və biz arzulayırıq ki, indi o özün üzərindən zaman keçəcək, böyük sənətkarlarımızı dəyərləndirəlindən sonra, yəni o nöqtəyə gəlib çatacaq. Mütləq. Təbii ki. Amma arzun özü çox gözəldir. Gözəldir, bəli. Və o yola getməyin özü gözəldir. Hə, gəlin görə cavablarda tamaşaçılarımız, bizi izləyən tamaşaçılarımız necə cavablar veriblər. İngilis dili üzrə müəllimlikdə özünü ekspert hesab edir, çünki işidir və hobbi kimi astrofizikada özünü ekspert edir. Vav, bir-birinə belə əks olan ekspert var bizim. Analıq sahəsində. Şey cavabdır. Doğru da analığı bacarmaq da mənə elə gəlir ki, oy, böyük işdir. Böyük işdir və o sahədə ekspert deyirsiniz də, bəli. Dərtlərə qulaq asmaqda. Ay, sizin işiniz çox ağırdır. Bəlkə psixologdur, bəlkə psixologdur, bəlkə ona görə dərtlərə qulaq asmaqda. Ola bilər, hə, yəni rəsmi işidir, yəni peşəsidir. Riyaziyyat üzrə. Riyaziyyat üzrə. Maraqlıdır, Hüseyin yazıb bunu. Nə gözəl. Daha sonra nə cavabımız var? Evdarlıq və sağlam qidalanma üzrə ekspert olduğumu düşünürəm. Qlisemik indeksi az qidalar. Nə qəşəng. Elə bir söz dedi ki, biz onu gərək indi bilək, ekspert olaq ki, onu bilək. Onu bilək. Digər tamaşaçımız deyir ki, futbol üzrə özünü ekspert sayır. Həla. Yəni, bir çox kişilərə bizdə elə. Astronomiya. Nə maraqlı tamaşaçılarımız var. Elə bayaq riyaziyyatı yazan adamdır, səhv etmirəm sən. Nə maraqlı ekspertlərimiz var bizim. Riyaziyyat. Riyaziyyat. Nə qəşəng. Özə xanımdır. Adətən elə riyaziyyat daha çox kişilər. Aa, nə gözəl. Qızlar çox şaxəli, çox fərqli. Şəhərlərdə var. Aha. Şəhərlərdən də oxuyaq. Gəlin oxuyaq. Vaxt varsa oxuyaq. Aha, gəldi şəhərlər. Ailə daxili problemlər, qadın-kişi münasibətləri, evlənib boşanmaq, yenidən evlənib bir daha boşanmaq. Aliment və s. üzrə özümü ekspert kimi görürəm. Hüseyin ağa yazıb bunu. Yəqin, o da yəqin. Həyat təcrübəsi çox genişdir. Daha sonra yazıblar ki, storydə qeyd etdim, burada da yazmaq istədim. Artıq bir ildən çoxdur ki, qəbul etdiyimiz yeməkləri daha sağlam, təbii, eymal olunmamış etməyə davam edirəm. Əks halda generativ xəstəliklərdən əziyyət çəkmək riskimiz artırırıq. Artırırıq. Bu sahə üzrə deməli ekspertdir. Nə gözəl. Nə gözəl. Əla. Təşəkkürlər. Mən düşünürəm ki, mən insanları xoşbəxt etmək üzrə ekspertəm. Dur da. İndi ağlıma gəldi bu. Əzim, sənə baxmaq kifayətdir ki. Sənə baxmaq kifayətdir ki, adam özünü xoşbəxt etsin. Tam doğru. Sağ olun. Xoşbəxt olun. Həmişə. Bugünün şüarı. Sabahədək. Sabahədək. Hələlik.